Göz tamaşaçılar, akşamınız hayır olsun. Akşamınız hayır olsun. Seni aktarırım. Allah'ım ne kadar insanlar öz dertlerini götürüp gelir, həsrətlerini götürüp gelir. Allah'tan bircə arzum ve dileğim var. Bütün həsrətli ürəklər sonunda sevinsin. Bütün analar, öz oğullarını axtaran analar yaxınlarına, oğullarına qovuşsun. Övladlar valideynlərinə qovuşsun. Heç itkinimiz olmasın. Allahdan inanın mənə, bu belki de səmimiyyətim, bilmirəm, indi o qədər qeyri-səmimi insanlarla üz-üzəyik ki, belki de bu inandırıcı deyil. Amma Allahdan bir arzum var. Ən qısa zamanda bu itkinlər tapılsın. Mən də rahat. Gedim Arda ilə Arnımın üzün görüm. Siz də öz belə deyək, övladlarınıza və yaxınlarınıza qovuşasınız. Allahdan ən böyük arzum və diləyim, inanın ki bu. Məni axtaran. Baxıram. Baxıram. Qızı Ermənistana verilən Sədaqət xanımı tamaşaçıların içərisində görmürüm. 1982-ci ildə qaynanasının körpə uşağı alıb, övladının balasını alıb bir erməni qadınına vermək bağışlanılmazdır. Amma bu araşdırmadan sonra, çünki artıq araşdırmalarımız yekunlaşıb, bəlkə elə buna görə Sədaqət xanım yoxdur bugün burada. Mən daha çox Sədaqət xanımı bağışlamadım. Mən də bağışlamaram onu. Yox, sizin mövqeyiniz bəlli idi elə əvvəldən. Yox, mənim indi mövqeyim tamam başqa. Yox, əvvəldən bəlli idi ki, siz Sədaqət uşağı. Bəli, siz əvvəldən elə bu fikirləri demişdiniz. Mən sadəcə olaraq bu araşdırmalar yekunlaşıb deyə o qaynanadan daha çox günahlandırdığım Sədaqət xanımdır. Heç bir şey, heç bir gözəl his, heç bir varidat, heç bir pul, nə bilim, məqam ananın övladdan imtina etməsinə gətirib çıxarmamalıdır. O qız Sədaqət xanımın hislərinin qurbanıdır. O qədər maraqlı bir araşdırmadır ki bu, mən onu izah edə bilmirəm, təsvir edə bilmirəm. Ermənistanda öldüyü deyilən həmən qız sonradan məlum olur ki, sağdır, amma... Sədaqətin qızının axtarışı ilə bağlı Xoş Qədəm Hidayət qızı hansı şəhərə getdi? Sədaqət xanımın qızının hal-hazırda yaşadığı deyilən... İnanılmaz nəticə. Mən Azərbaycandan gəlmişəm. Sizinlə görüşmək istəyirəm. Sadəcə 5 dəqiqənizi istəyirəm. O qız hardadır? Bizi izləyin. Bugünkü verilişimizdə dəyərli qonaqlarımız var. Onların təqdimatı ilə verilişə başlamaq istəyirəm. Arif Qaziyev, Əməkdar İncəsənət xadimi, prezident təqaüdçüsü. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Şəfiqə Nağıyeva. Sadıq Zərbəliyev, xalq artisti, prezident təqaüdçüsü. Sabir Əli Hüseynli, pedagoji elmlər üzrə fəlsəfə doktoru. Avropa Təbiət Elmləri Akademiyasının akademiki. Və Sədaqət xanımın xatırlatması, əgər hazırsa bir qısa bir xatırlatma verək. Bütün tamaşaçılar həmən anları bizimlə bərabər yenidən xatırlasınlar və izləyək. Thank you.
Kuleva Sadagat, Firidun kızı, axtarıram kızımı. 82-ci ildə Aksava rayonu Cəfərova Aliq ilə ailə qurmuşam. Bir evladım olub, uşağın 40-ı çıxandan sonra gəliblər mənə elə bil yoldaşımın dayısı gəlib ki, evladını ver bizə uşaqlığa götürək. Mən də dedim, mən heç vaxt uşağımı vermərəm evladlığa. Sonra uşağımın 40-ı çıxandan sonra götürdülər əlimdən aldılar, qan nənəm dedi, özüm saxlayacaq. Bir gün qaldı, ikinci gün apardı, verdi Roziya. Burada Ertim var da, qaynımın yoldaşı. Soruşmuşam ki, uşağım hanı, mənim o qızım hanı, dedi, Ermənistəndə zəlzələ düşüb, baxdı, qalıb, arvatla qız ölübdü. Nə rəsmi nikahda olmuşsunuz, nə o uşaq o qaynananla olubdu, amma qaynana gəlib evə Sədaqət xanımın əlindən uşağı alıb aparıb. Araşdırmanın ilkin nəticələridir bu. Sədaqət Aliqlə qeyri-rəsmi birlikdə yaşayırdı. Doğrudur mu bu, Sədaqət xanım? Bəli. 1982-ci ildə onların bir qız övladları dünyaya gəldi. Doğrudur mu? Bəli. Aliqin yaxınları Sədaqəti istəmirdilər. Bəli. Doğrudur mu? Bəli. Aralarında tez-tez söz-söhbət olurdu. Bəli. Hətta Aliqin yaxınları onların nigaha düşməsini belə istəmirdilər. Doğrudur mu? Bəli. Uşaq 40 günlük olmasına baxmayaraq, hələ də ona ad qoyulmurdu. Daha sonra Sədaqətin qaynanası uşağı onun əlindən alır, bir gün sonra isə uşağı qardaşının milliyyətcə erməni olan həyat yoldaşına verir. Şokdadır o qadın. Mən evladının bugünə düşməyəndə o qadınıdım. Bunun əlindən o uşaq zorla alınıb. Həqiqətən araşdırmalar zamanında məlum oldu ki, qadının əlindən uşaq zorla alınıbdır. Xəbərim var sizə. Amma güclü olun. Siz güclü olmasaz, illərlə bu dərdi ürəyinizdə saxlayıb, illər sonra bura gəlməzdiniz. 1982-ci ildə Ermənistana aparılan o qızın taleyi ilə bağlı hazır olun. Məlumat var. Alo. Alo. Xoş gördük sizi. Xoş gününüz olsun, xoş gecəniz olsun, axşamınız xeyir. Nələr bilirsiniz Sədaqət xanımın qızı ilə bağlı? 1982-ci il 40 günlüyündə erməni qadınana verilən o qız Ermənistanda zəlzələdə ölüb xəbəri gəlir. Doğrudur mu bu? Xeyr, xeyr. Mən demək istəyirdim ki, o qız sağdır. Onun anasını da çatdırın ki, o qız sağ salamatdır. Sədaqət xanım, eşitdiniz? Qızınız sağ salamatdır. Hə, Şəfqa xanım, siz Sədaqət xanıma inanmadınız, hə? Mən inanmadım, indi də inanmıram. Sədaqət xanım öz uşağı özü verib. O Aliqdə ondan evlənmək istəməyib, o danışıqlardan mən hiss elədim. Bu özü Aliqlə yaxın münasibətdə olub, onun hansı vəziyyətindən istifadə edib. Sonra da Sədaqətin anası yəqin məcbur eləyib ki, uşağı apar verəm. Yəqin də kimsə götürübdir, bir uşağına baxın, öyüdüm, sən vəziyyətin ağırdır. Bu da aparıb verdi, baxın da. Əgər o ananın tək bir evladı var idisə, evlad tək idi. O ana tək evladına baxa bilməzdi. Onun evladı yoxdur, verin versin onu ki, aparsan məsə. Qətiyyən ocaq yanmasa tüstü çıxmır. Onu dədə, baba, cəddavamız deyib bizlərə. Əgər o uşaq ora verilibsə, yəqin onun bir müəyyən əsası var. Mən aldığım informasiyadan belə məlum oldu ki, o uşaq qeyri-qanlı doğulmuş uşaq olub. Yəni, nə kəbini olub, nə zaksı olub. Mən fürsətdən istifadə edib bütün Azərbaycan ailələrinin başçılarının hamısına müraciət edirəm. Evladlarınız ailə həyatı quranda kəbin öz yerində çalışın ki, onların zaksları, yəni nigahları bağlanmış olsun, hüquqi sənəd olsun. Onda onları bir-birini bağlayan sağlam qüvvələrin münasibətləri xeyli artmış olur. Mən öz həyat təcrübəmdə çox şeylərlə rastlaşmışam. Sabir İnanın, əmsizdir. Elə şeylərlə rastlaşmışam, ondan da betərindir. Ona görə də o mühitin özündə yəqin o ananı, o valideyni vadar eləyən bir qüvvə olub ki, o formada düşmənə qarşı da o formada hərəkət edir. Sabir müəllim, nigahı dövlət qeydiyyatından keçən analar uşaqlarını atmır mı? Küçədə qoymur. Olmur mu belə hallar? Şəfqa xanım, şəxsiyyətin formalaşmasında iki əsas amil var mənim üçün. Birinci irsiyyətdir, ikinci mühitdir.
irsiyyət və mühit görürsən ki, təsir eləyə bilir öz-özlüyündə. Bəzən biz tənqid eləyə-eləyə müəyyən pislikləri təbliğ eləyirik. Hansı pislikləri? Yox, o formada dediyiniz haqq hesabları qınaq kütləviləşdirəndə onu təbliğ eləyirik. Niyə? Niyə? Ancaq bir dəqiqə İndi xaç. Uşağına Ay Şəfqət xanım, mən qoca sədaqət... kişiyəm bu dəqiqə hansı yadımdan çıxacaq. Elə Niyə deyil, yadım, baxın hansı yadımdan çıxdı. Niyə yadın Sabri müəllim? Əzbərləmişsən yadımdan Yox, elə deyil. Bu beyində yaddaşda qalır. Mən sizi dinləyirəm onda. Danışın sonra mən danışım. Mən demək istəyirəm bu Sədaqət xanım var ha. İndi biz bunu qınayırıq. İctimaiyyət qınayır ki, bu uşağını niyə atıb ki, bu gün də gəlib dalıcan. Deyir ki, mənim uşağım gedib Ermənistana düşüb. Bax, indi siz bunun haqqında nə deyirsiniz? Əgər bunu biz qınayırıq, siz deyirsiniz bunu qınamaq pisdir. Biz demək istəyirik, ay qadınlar, nə qeyri-qanuni nigaha girin. Nə uşağınızı atın, nə uşaqdan pay olmaz. Və bunu görürlər və götürürlər. Bu pisdir ki, bu maarifləndirmədir. Bəzən praktiki cəhətcə, ictimai mühitdə bütün hamı bilir ki, tənqid eləyirik. Ancaq o tənqidin öz-özlüyündə təbliğ olunur. Söz var ki, Şəfiqə xanım, həm bilməlisən, həm danışmalısan. Söz var, nə bilməlisən, nə danışmalısan. Söz var, bilməlisən, ancaq danışmamalısan. Ya. Söz də var, bilməməlisən, ancaq onun haqqında danışmalısan. O mənə aid deyil. Söz var ki, mən bilim, amma sözümü kəsməm, deyim, mən icazə verir, mən öz fikrimi deyim, sonra nə edirsiniz elə də. Ola bilməz. Barış gətirən, sülh yaradan, əminamanlıq yaradan, münasibət yaradan, bəzən yalanın özü çox düz yola xidmət eləmiş olur. Mən niqahdan kənar doğulan heç bir uşaqların tərəfdarı deyiləm. Müasirləşmə nə bizim adət-ənənələrimizə, nə bizim milli dəyərlərimizə təsir etməməlidir. Sədaqətin qızının axtarışı ilə bağlı Xoş Qədəm Hidayət qızı hansı şəhərə getdi? Sədaqət xanımın qızının hal-hazırda yaşadığı deyilən... İnanılmaz nəticə. Mən Azərbaycandan gəlmişəm. Sizinlə görüşmək istəyirəm. Sadəcə 5 dəqiqənizi istəyirəm. O qız hardadır? Bizi izləyin. Sədaqət xanımın məsələsinə geri dönək və xəttdə bu taleni bilən Alikin qohumu olan xanımdır. Mən çox təəssüf edirəm ki, bugün Sədaqət xanım burada yoxdur. Və biz dəvət etmişdik. Bəli, əlbəttə ki, çünki araşdırma yekunlaşıbdır. Bəzən elə şeylər var ki, onu demirik. Amma bəzən elə şeylər var ki, onu demək lazımdır. O körpə qız ki var idi 40 günlüyündə aparılan. O qız kimi daha neçə uşaqları, neçə balalarımızı itirməmək üçün. Bəli. Xoş gördük sizi. Xoş gördük, xoş qədəm xanım. Siz Alikin nəyisiz? Əmisi qızıyam. Əmisi qızısınız. Sədaqət xanım necə olmuşdu ki, Aliklə yaxın olmuşdu və bu uşaq xanım, dünyaya gəlmişdi? Onlar qonşu olublar, bir binada yaşayıblar. Aha. Yəni, bu uzun məsələdir. İçkili olubdu Alik. Yəni, bir günün günahıdır. Bu da olub 82-ci ildə. Olub? Sədaqət xanımın anası yaşayırdı. Hansı ki, bu uşaq 14 yaşına qədər. 14 yaşı var idi onun anası rəhmətə gedəndə. Sədaqətin 14 yaşı var idi. Dedi, qızım xəstədir. Qızım xəstədir. Mən onun uşağına baxa bilmərəm. Gətirdi, verdi, o qaynənə deyir. O qaynənə həyatda deyil. 64-cü ildə rəhmətə gedir. Bunun, bu uşaqları nənə saxlayıb. Bu Alikili 7 uşaq olublar nənə saxlayıb. Ondan sonra, bu belə bir hadisə olandan sonra, 2 ay Sədaqət gəlib bunların evində qalıb. Bu uşaq dünyaya gələndən sonra, bu Alik daha ömürlük, bu 35 ildir yoxdur. Rusiyyətdə yaşayır, yani daha qohum əqrəbə, nə var, nə yox, heç nəyə gəlmir, yaramır. Bu Sədaqətdən ötürü didərgin düşdü, daha Rusiyyətdə yaxşıyır, ailəsi də var, nəvəsi də var. Necə yəni Sədaqətdən ötəri didərgin düşdü? Ailə qurardı, bir qızı bədbəxt eləmişdi, yox, bərabər yaşayardılar. Yox, Xoşqədəm xanım, ailə uyğun gəlmirdi. Bir iş idi də, bir gün ayı gələmişdi. Ailə uyğun gəlmirdi. Yəni bunun anası öz əli ilə bu Alikin dayısının ailəsinə verir, evladlığa. Gözəl də saxlanılıb bu uşaq. Yəni, qızın anası belə... bir saniyə, qızın anasının əli ilə verilibdi? Bəli, bəli, Xoşqədəm xanım, öz əli ilə, dokumentlə, arxivdə də bu dəqiqə var, hər şey hökumətlə olan bir şeydir. Bu nənə də bu uşağı saxlaya bilməzdi, 85 yaşı var idi nənənin. Nənənin 85 yaşı var idi. Bu uşağı necə saxlasın? Ona görə bu aparıb onun anasına verir, anası gətirib bunlara pul verir. Erməni qadın da gəlib uşağı istəyibdi, bu verməyibdi. Dayının yoldaşı da erməni idi. Bəli.
Bu dayı geldi, 2 ildən sonra rəhmətə getdi. Bu uşaq həmin biniya hər gündəki olmasa günahçılı gəlirdi, gedirdi. Bu Sədaqət xanım bu uşağı görürdü, yaxın getmirdi. Yəni hamı da qıraqdan deyir, vay Sədaqət, sənin uşağındır, buna niyə yaxın getmirsən, deyirdi, cəhənnəm olsun ayına. İndi ondan sonra gəldi, bu göydü, nə bilim, ağlı başına gəldi, anasının günahını çəkir o. Anası veribdi. Uşaq evinə vermək istəyirdi, dayı götürdü. Ondan sonra dayı rəhmətə getdi, qaldı ermənidə. Bu erməni müsulman davası düşəndə 88 idi, bu uşaq da olur 82-də. Bu bilirdi ki, bu uşağı bu erməni götürüb aparacaq, hamısı da bilirdi. Gedərdi polisə verərdi, 7 yaşı var idi uşağın. Gözəl də saxlanılmışdı. Bu gedərdi polisə verərdi ki, mənim uşağımı birdən qaçırdı aparar. Tələb eləyərdi onda. Doğru deyirsiniz. İndi tələb eləyir, eləsin, yenə deləsin. Ancaq doğru deyirsiniz, bunu mənə döyüz vermiyir. Mənim, bütün qonşular da şahiddir. Mənim sizə, mənə yəni deyəcək, mənim sizə deyəcək heç bir sözüm yoxdur, çünki haqlısınız. Polisə verə bilərdi, hüquq mühafizə orqanlarına müraciət edə bilərdi. Qardaşı da şahiddir. Aydın. Qardaşları var idi onun, yalandan deyir, heç kimim yox idi, yetim idim, yalan deyir. O uşaq 14 yaşına çatandan sonra ona nazı rəhmətə gedir. Yaxşı, sizə bir sual verəcəm, qısa və konkret cavab verin. Sizcə Sədaqət xanım illər sonra niyə o qızı istəyir? Niyə istəyir? İndi bu, nə bilim, bu vəziyyətdədir yəqin ki, qınamırıq onu da. İstəyir istəsin, ancaq düzgün. Sizin verilişinizdə hamı belə ürəklə baxır düzgünlüyünüzə görə, çox sağ olun. Ancaq bu işdə qonşular onun özünə deyirlər ki, Sədaqət, niyə yalan danışırsan və bu işin dalına düşüb öyrəniləndə sən nə deyəcəksən? Deyəndə o həmin adamlardan küsür. Həmin adamlardan küsür. Çox sağ olun, çox təşəkkür edirəm sizə. Keçən dəfə mən deyəndə ki, uşağı sən özün vermirsən, mən çox ictimai qınağa rast gəldim. Dedilər ki, o qadının üstünə niyə gedirsən, belə eləyirsən, elə eləyirsən. Amma mən onu danışdıqla, o özü də dedi ki, qaynanam vəfat eləyib. Arada dedi o sözü. Sonra təzədən qayıtdı sözünü istəyir ki, yox qaynanam. Gəlin belə eləyək. Mən bu Sədaqətin qızı məsələsini burada bax bugün saxlayıram. Niyə? Sədaqət gəlməyənə qədər gözləyəcəyim. Amma təbii ki, bir həftə, iki həftə gözləyəcəm. Hər gün gözləyəməyəcəm Sədaqət. Ondan sonra hər şey bütün çılpaqlığı ilə. Allah qorusa. Sədaqət gəlməsə də onlar da hamısı bəllidir ki, necə olun məsələ, necə olmayıb. Sədaqət bəlkə utanır gəlməyə. Niyə, niyə? Qoy qızı ilə telefon danışığı zədi bağlasın. Sadiq müəllim, qızın axtarırdı. Ermənistanda böyüyən qızı. Başına nələr gəlib. Hələ düzdür, bir nəfər qoşuldu, dedi ki, o qız sağdı. Amma bizim dediyim kimi araşdırmamız yekunlaşıb. Gedib şikayət eləyirdi. Hüquq mühafizə orqanlarına şikayət eləyirdi. O qızın başına verildikdən sonra, Azərbaycandan çıxdıqdan sonra o qız haralar aparır? Həyatda da olsa, Ermənistanda da olsa ona zülm eləyirlər Allah. Yox. O bir Azərbaycanlının arvadı... dayısı yoxdur, rəhmətə gedib. Yox, yox, dayısının arvadı olarkən o qız, ya, onun dayısının arvadı İslamı qəbul eləyib, müsəlmanlaşıb. Nə bilirsiniz İslamı qəbul? Yanında idi. Soruşuram, demən, demirəm ki. Eləmiyib İslamı qəbul, görsə Ermənistana çıxıb gedib. Gedib dinini dəyişib, bütün əqidəsini dəyişib, ona biz indi erməni deməkdə günah eləmiş ola bilər. Onun milyonda biri ola bilər. Ona maraqlanmaq lazımdır. Bir məqamı vurğulayacağım. Bir əsirlə görüşdüm. Norveçdə. İzləyəcək tamaşaçılarımız onu. Tezliklə Sən Axtarıram'ın növbəti bölümlərinin birində siz 1996-cı ildə əsir götürülən ermənilər tərəfindən və böyük işgəncələrə məruz qalan həmən şəxsin süjetini izləyəcəksiniz. Orada bircə şeyi bildim. İstəyir o dinini dəyişsin, istəyir dəyişməsin. Mənim, bizim çox gözəl atalarımızın sözü var, deyir, ilanın ağına da lənət, qarasına da lənət. O qızın bir Azərbaycanlı qız olduğunu hər kəs bilirdi o erməni qadının qohum əqrabası tərəfindən. Bəli. Və o qadının doğma uşağı olmadığını bilirdi. Sabir müəllim, bilirsiniz bu nə deməkdir? Mən sadəcə onu deyirəm ki, o qız buradan getdikdən sonra elə bir müsibətlərlə üz-üzə qalıbdır ki, çox istəyirəm ki, o Sədaqəti görəm. Çox istəyirəm ki, o bizim studiyamızda olsun. Bir uşağa baxacaq gücünüz yox idi mi sizin? Dövlət var idi, dövlətə verərdiniz. Düşmənin əlinə verməkdənsə, dövlətə verərdiniz. Nəysə, bu həftə
Sədaqət xanım, gəlməyə bilərsiniz. Növbəti həftə burada olmanızı istəyirəm. Rusiyada dəlixanaya yerləşdirilən şəxs kimin yaxınıdır? Dəmir barmaqlarının arasında. Bacıya veriləcək bu xəbər hər kəsi şoka salacaq. Həyat yoldaşı ilə birlikdə sonuncu dəfə gəlir, bax, mənim arxamda gördüyünüz bu meşəliyə. Bizi izləyin. Mən bura bir xanımı dəvət edirəm. Qəmzə xanım. Qəmzə xanım öz atasını axtarır. Mənim Əhrəmova Qəmzə Kəmal qızı 1959-cu ildə Füzuli rayonunda doğulmuşam. Mənim 6 yaşım var idi onda. Anam qonşular tərəfindən şərləndi, iş verildi, həbs elədilər. Anam həbsxanaya düşəndən sonra atam bizi saxlaya bilmədi. Heç kəs bizə sahib durmadı. Atamın bir bacısı vardı, bizi saxlaya bilmədiyinə görə dedi, apar ver internata. Biz 2 il internat məktəbində qalmışıq. Gözüm qalmışdı qapıdakı, atam gələcək. O həmişə deyirdi ki, gəlib sizi aparacaq. Amma gözüm qalırdı qapıda ki, atam gəlmədi, ha, bax gələcək. Müəllim bizi döyəndə oturub ağlayırdım ki, atam gələcək, atama deyəcəm. Amma atam gəlib çıxmırdı. Elə oldu ki, bir günləri xəbər gəldi ki, Vəlinin Qəmzənin anası gəlib. Çıxdıq çölə, gördüm, mamamı görəndə mamamı tanıdı. Mamam gəldi, oturdu, şor çörək gətmişdi. Dürmə elədi, payladı uşaqlara. Nəysə, mamam bizi internatda qoymadı. Bizi dövlət əliyinə, məhkəmə əliyinə bizi internatdan götürdü. Evi də dövlət verdi mamama. Nəysə, çox çətin illərdən sonra bir gün eşitdik ki, atam gəlib. Çox sevindik ki, atam gəlib. Papamın gəlişinə üçümüz də sevindik. Papam bacısı evinə gəlirdi. Getdik, orada görüşdük. Ağladıq ki, papa gəl evə, papamın əlindən tutduq, gətirdi evə. Ancaq mamam onu bağışlamadı. Atam məhkəmədə anamın üzünə durduğuna görə, qonşuların tərəfini saxladığına görə, anam atamı bağışlamadı. Papamı görəndə hirslənirdi ki, atanız mənə şahid durdu, mənə iş verdilər. Mənim tərəfimi saxlamadı, sizi də aparı tötürdü internetə. Mən onu ölüncə bağışlamayacaq. Sonra aradan çox illər keçdi, papam eşitdi ki, çıxıb gedib Rusetə. Axırın səfər 90-cı ildə gəldi, bir həftə qaldı kətdə bizdə. Gedəndə də gəldi, o bir bacımla, qardaşımla da görüşdü. Axırıncı günü 90-cı ilin yanvar ayının 18-i biz onu Bakıdan samolyotla yola salmışıq, Moskvaya. Ondan sonra əlaqələr kəsildi, heç bir əlaqəmiz olmadı. Anam hələ ölməmişdən qabağa vəsiyyət elədi ki, Qəmzə, Kəmal axtararsan, Kəmal axtararsan, atanızdır, yenə də axtararsınız. Amma mamam 10 ildindir rəhmətə gedib, yenə də axtarırım. Deyirəm ki, atam qapıdan giriydi. Atasız qızı nəyə lazımdır? Düz deyə, yaşa dolmuşam, özüm də nəniyəm, amma yenə də ki, başqa babaları görəndə deyirəm, niyə mənim də babalarımın babası yoxdur? Nə olsun ki, 60 yaşım var, amma yenə də atamı gözləyirəm. Qəmzə xanım, necə keçdi sizin o atasız günləriniz? Çətin, mamamın sağ əli yoxdur, tək əlli idi. Bizi internatdan götürdü, mən onda birinci sinifə getmirdim, 6 yaşım vardı. Üç uşağıdır. Qapıda odunu da mən yarırdım. Heyvanı da mən rahatlayırdım, çünki mamın bir əli yox idi. Mamın həmişə göz qapıda qalardı ki, Kəmal gəlmədi, Kəmal gəlmədi. Həmişə papamı gözləyirdi. Amma özü bağışlı. Bizi də danlayırdı. Amma papam evə gələndə qəbul eləmirdi. Çünki papam onun məhkəmədə üzünə durmuşdu, ona görə qəbul eləyə bilmirdi. Mamam həbs olunanda hamiləymiş. 4 ay qalıb, 3 ay mı, 4 ay mı türmədə qalıb, hamiləliyinə görə tez bıraxdılar. O da uşaq doğulandan sonra da bizi axtarıb. Xəbər tutur, Şuşa internat məktəbindəyik. Papam saxlaya bilməyib,
özü apardı verdi, bizi özü verdi. Dedik oturun burada gəlirəm. Məktəbin də qapısının adında bir armud ağacı vardı. Otduq onun yanında ağladıq, papam bizi el orada da qoydu, çıxdı getdi. Müəllimlər əlimizdən tutdu, götdü içəri. Elə o gedən, o gedən papam qayıtmadı. Bunları xatırlayırsınız, hə? 6 yaşım olsa da pastayanın qapıda baxırdı. Müəllimə qardaşımı döyürdü, uşaqdı da, balacıydı o. Gev oturdum armudun altında, papamı gözləyirdim. Papam gələcək, mamam gələcək. Amma sonra bir gün xəbər tutduq, mamam gəlib. Dedilər, Qəmzənin anası gəlib. Çıxdım, mamamı əlindən tanıdım, çünki sağ əli yox idi. 3 gündən sonra mamam bizi oradan çıxartdı, məhkəmə əliyinə. O ananın yerinə siz olsaydınız, sizi həbs etdirən kişini bağışlayardınız? Yox. Bağışlamaz. Məni maraqlandırır ki, bu qadın nə üçün gəlib axtarır? Niyə axtarırsınız? Ananıza mamam zülüm verib, sizə zülüm verib, aparıb uşaq evinin qarşısına qoyub, ananız zülümlə tək əli ilə sizi saxlayıb. Bəyəmləri atanızın qohumları yox idi ki, sizə sahib çıxıydı, sizi bir qənədin altına, heç kimi yox idi atılsın. Atanın bir qardaş, bir bacı olublar. Bacısı harada idi bə? Elə bacı da Füzulidə qonşuydu, amma baldız gəlin yola etmirdilər. Lab, yola getməsin, baldız pisdir. Ataq baldızı qırağa, bəs qardaşın uşaqları aparıb uşaq evinin qabağında qoyulmalıdır ki, dayanın burada, mən gəlirəm, aradan çıxmaq lazım idi. Bəs o necə bibidir ki, sizi sinəsinə basıb, saxlanmayıb, uşaq idi, nə çıxıb yiyəcəkdiniz? Sizin yediyiniz nə idi ki? Gəlişimiz yox idi. Nəyə görə axtarırsınız atanızı, nəyə lazımdır? Neyinirsiniz? Mamam yaşa dolmuşdu, yalvarırdı ki, bala, Qəmzə. Papan yaxdır. Hanım, bacı qardaşlarınız var? Bir bacı, bir qardaş. Bəlkə axtarırsınız onu ki, o evlənib, onun uşaqları var. Bəlkə uşaqları haradasa yaxşı yerdə zadlı işləyir. Bəlkə onun üçün axtarırsınız. Ölübsə ölüb, qalıbsa da yaşlı bir insandır. Ondan sizə nəhayət sizə də zülüm edir. 90-cı ildə bacım gilə gəlirdi, qardaşım gilə gəlib qalırdı. Bu məqsəddə axtarırsınız. Mən sizi kimi azərbaycanlı qadınlarını alqışlayıram ki, yaşınızdan asılı olmayaraq, atanızı axtarırsınız. Atanı bağışlamaq evladın müqəddəs borcudur. Buna görə məhsələmə deyirəm. Sabir müəllim papusla burada çox şey eləyir. Məsələ odur ki, lap tutaq ki, sənin anonun bir əli yox idi, düzdür. Sənin anonun bir əli o qədər fiziki qüsurlu adamlarımız var ki, insanlar Allah yaradıb da neyini bizi də yarada bilərdi. Amma ki, evlənirlər, ailə də qururlar, hər şey ilə. Məsələ o deyil. Məsələ lap kişi ilə arvadın, ərinin, arvadın arasında nəsə problem yaşana bilər. Bunun uşaqları heç bir aidiyyəti yoxdur. Aparıb uşaqları, detonun uşaq evin qabağında qoy ki, burada gözləyin, mən gəlirəm. Və o şeylə də çıx get. Belə bir kişini axtarmağa dəyməz, bacı. Belə bir atanı axtarmağa dəyməz. Mən 12 yaşında papam belə də gəl. Uşaq evi sözünü ortadan götürək. Uşaq evinə verilməyib. O, devlətin himayəsinə verilib. Devlətin himayəsi elə uşaq evidir. Xayiş elə mücazə verilmədə fikir bileyim də. Burada biz dalaşmağa gəlməmişik ki. Devlətin himayəsinə verilib. Devlət bizim hamımızdan daha qayğı keçdi. Daha səmimidir, daha etibarlıdır. Xoşqədəm xanımın apardığı tədqiqat işlərinin çoxunda görmüşük ki, uşaq evinə verilən uşaqların çoxu xoşbəxt olub. Nəinki ailədə qalıb, ehtiyacla, qayğı ilə, ahızarla olaraq şikəst olan evlətlər var. Hə, onun üçün deyirsən, düz danışmıram. Nəyə düz danışmıram? Sizin neç uşaq var idi? Nəyi? Konuşmadınız, bacısının neç uşaq var idi Kemalın? Fərqi Kemalın bacısının 7 uşağı var idi. Öz uşaqların gücünü saxlayırdı. Bacı baxmalıydı. Kemal da kölə atmıyır. Dövlətlər, dövlətin himayəsinə verir. Bəli. Atmayıb kölə. Dövlətin himayəsinə verir. Atsaydı qoyub gedərdi. Onsuz da gedirdi. Əgər yaxşı ataydısa aparıb deyirdi, yazıydı ki, mən müvəqqəti suriyyətdə uşaqlarımı qoyuram bura. Uşaq evinin qabağında qoyub çıxıb getməzlər uşağı. Xeyr, o düzgün deyil. Bəzilər kimi, hansısa qapının altında qoyub qaçmayıb. Qayıb qoyub nə qapının altında? Sələtləşdirib gəlir. Uşaq evinin qapısının altında qoyub. Necə siz, protestiniz ki, kimsə atasının altında qoyub. Atasıdır da, atası aparıb. Ay qardaş, qulaq asmayın. Gəncə atasını axtarır. Uşaq evinin müdiriyyəti var, ata gedirdi müdiriyyətin yanına. Gedir də, bəs ne deyir ki, sənətli aparı bizi atamız uşaq evinin qabağında qoyub çıxıb getdi. Qapısının ağzında qoydu dedi bizi. Biz gözlədik, atamız gələcək, gəlmədi. Sən ayrılma bizimlə də uşaqa, körpə uşaqa. Aydın, aydın, aydın.
Niyə allanmalıdır uşaq? Uşaq allanıb himayəsindədir ki, yadındadır ki, uşaq allanır. Şəfqət Hanım, bu söhbət çoxdan keçmişin söhbətidir. O öldən ildiyə mənim üçün 58 yaşım için deyir. Dəhşətdir. Yəni siz deyirsiniz. Mən 58 yaşım için deyir, mən uşaq deyiləm üçün. Abi bir çəksiniz artık siz. Onda uşağıdım, qanmurdum. Amma indi görmə öz nəvəmi yəsiz qoya bilərəm. Yəni söz deyirdi, indi qoymaram. Onda kasıbçılıq dövrüydü. Neyse, söhbət Gəmzə xanım, Gəmzə xanım, bu söhbəti qapadın, ama bir söz deyim. Heç bir şey, heç bir səbəb icazə vermir ki, ata uşağını atsın veya ana uşağını atsın. Söhbət sizdən deyil. Siz düzgün elib gəlmişsiniz axtarmağa. Sizin kimi onlarla, yüzlərlə insan var ki, axtarışa çıxır. Axtaracaq, tapacaq, cavab da verəcəyik. Bu ayrı bir şeydir. Amma heç bir səbəb əsas vermir ki, uşaq atılsın. Siz məgər yağbal içində böyümüsünüz? Sual verirəm sizə. Siz mən uşaqlarımı yetim saxlamışam. Atardınız mı? Amma atmaram. Bəli, bax məsələ budur. Atmaram, çünki özüm yetim böyümüşəm. Uşağım niyə yetim böyüməlidir? Siz anasınız, atmamağa haqqınız var. Atalar bəzən saxlaya bilmirlər, analı niyə, niyə? Atalar da uşağı ikinci arvadı almağa icazə vermirlər. O kişi ölübsə Allah rəhmət eləsin. Sağdırsa Allah canın sağ eləsin. Qohumu da onun ətrafında dayanmasın. Yaxşı kişi uşağı alladı qoymaz burada ki, mən sənə konfet alıb gəlirəm. Olmaz belə şeylər. O onun balasıdır. Anada da Allah qanı qəri rəhmət eləsin. Həyatda, həyatda belə də olur, belə də olur. Amma da uşağı allad ki, mən indi gəlirəm, o düzdə tarixda yoxdur. Heç bir yerə sıran deyir bu. Olmaz belə şeylər. Bilirsiniz nə var? Olmaz vallahi sağ. Burdan məsələ çox biraz qəlizdir. İndi o vaxta bax, hansı vaxta yaşayıb ki, bunun imkanı olub, olmuyor. Bacarmıyor bu uşağa baxmağa, bu uşağı böyütməyə. İmkan olub olmamaqla deyil. Arada da tutdurub, deyil, dana var, arada getdi uşağını, bunu ben tutdum arada. Aydın. Müəllim, indi kişilərin uşaq dünyaya, evləndilər, dünyaya uşaq gəldi. Deməli, kişilərin imkanı yoxsa qaçacaqlar, hə, Rasulya? Qaçmalı da var, qınanmalı deyil bunlar. Yox, qınanmalı deyil ki, bizdə imkanımız ondan tədən geri sağlar. Şəfqə xanım, bir saniyə, bax, Arif müəllim, sağ tərəfdə oturan xanımlar var, ha. Üçü də, üçü deməyim, ikisi bir bacıdır. Bu bacılar həyat yoldaşının, yəni bacılarının həyat yoldaşı, bir kişinin belə deyək, etdiyi, qurbanı deməyim, yəni bir kişinin səhvi ucbatından gəliblər bugün illərləndir ki, sən axtarıma müraciət edib bacı axtarırlar. Yasəmən xanım, Sevdə xanım da, Gülnarə xanım. Üç bacı, üçü də məndən xəbər gözləyir. Mən sizə xəbər verəcəyəm. Səni axtarıramın inanılmaz araşdırması. Aprel ayının 5-də tapıldı Varone şəhərinin. Ölüsünü sən tap. Bu xəbər kimə veriləcək? Sevda Yasəmən bacılarına, yoxsa Gülnarəyə? Bizi izləyin. Baş sponsorumuz Medeiro Hospitalı, əziz tamaşaçılar. Medeiro Hospitalı bütün şöbələr fəaliyyət göstərir. Xüsusilə göz şöbəsində 20-23 may tarixlərində Türkiyədən dəvət olmuş Profesor Şəfəq Karsuloğlu olacaqdır. Medeiro Hospitalının göz şöbəsində dünyanın və ölkənin ən məşhur göz həkimləri fəaliyyət göstərir. Qeyd edeyim ki, bundan əlavə Medeiro Hospitalında hepatit xəstəliyinə əziyyət çəkənlər üçün çox gözəl, dünyaca ünlü bir mütəxəssis fəaliyyət göstərir, doktor Hicran Xıdırova. Əgər ailənizdə kimdəsə hepatit xəstəliyi varsa, dərhal elə bu dəqiqə Medeiro Hospitalına müraciət edin. Çünki Medeiro Hospitalında Avropada, Rusiyada tanınan və onlarla insana bu xəstəlikdən, bu ölümcül xəstəlikdən şəfa tapması üçün yardım edən Hicran Xıdırova fəaliyyət göstərir. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Qeyd edeyim ki, Verazol Respublikanın bütün apteklərində satılır və ən effektiv deməli qurd əleyhinə ən effektiv vasitədir Verazol. Deməli qurd xəstəliklərinin əsas əlamətlərini xatırlatmaq istəyirəm. Ürək bulanma, iştahsızlıq, gecələr yatan zaman ağız suyunun ifrazı, yuxuda dişləri, qıcamaq. Bax, bu kimi hallar ailədə və ya özünüzdə, ailənin bir üzvündə və ya özünüzdə varsa, dərhal müalicə alınacaqsınız. Təbii ki,
Verazol'u seçeceksiniz. Verazol Respublikamızın bütün apteklərində satılır. Tabletler büyükler için, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz 16 ildir bizim evimizin qonağı olan, evimizin ən sevimli qonağı olan, mən belə deyəcəyim, Evrolux'dur. Möhtəşəm görünüşə, çox möhtəşəm görünüşə və fərqli dizayna malikdir. Evrolux'un çox gözəl məişət texnikaları, elektrotexnikası bizim deməli, evimizin dediyim kimi ən gözəl qonaqlarıdır. Xüsusilə də mənim ən çox, belə deyək, məni qane edən və çox sevdiyim dispenserləri, soyuducuları inanılmazdır. Qeyd edeyim ki, 60 litr həcmi olan soyuducu ərzaqlarınızı təzə və tərabətli saxlayır. Dispenser qısa müddətdə 85-90 dərəcəyə qədər qızdırma, 5-10 dərəcəyə qədər soyutma gücünə malikdir. Daxili soyuq su tutumu 3 litrə, isti su tutumu 5 litrədir. Alt hissəsində kiçik həcmli soyuducu var. Sizlər, bizlər ən yaxşısına layiqin, əziz tamaşaçılar. 16 ildir bizim müştəri məmnunluğunu qoruyub saxlayan və bu, belə deyək, keyfiyyətli işinə görə mükafatlara layiq görülən Evrolux-u seçəcəksiniz. Əlaqə nömrəsini xatırladıram. 050-353-3344, 070-303-3344. Digər bir sponsorumuz Zingamega balıq yağıdır. Zingamega balıq yağı uşaqlarda diqqət pozulmasının qarşısını alır. Yaddaş qavrama, məntiqi təfəkkürü formalaşdırır, bilik və bacarıqları artırır. Məktəbə qədər və məktəbli uşaqlara Zingamega balıq yağının verilməsi onlarda dərs materialının çətin qavrama, mənimsəmə kimi problemlərini aradan qaldıracaqdır. Balıq tadı vermir, balıq qoxusu vermir, qəbulu rahatdır və Respublikamızın bütün apteklərində satılır. Digər bir sponsorumuz nömrə 1 tədris mərkəzidir. Yarandığı gündən etibarən keyfiyyətli təhsili ilə seçilir nömrə 1. Əziz valideynlər, çox diqqətlə mənə qulaq asın. Belə ki, 8-9-10-cu sinif Rus və Azərbaycan bölməsinin şagirdləri 31 may tarixinə dək abituriyent hazırlığı üzrə 20% güzəşlə qeydiyyatdan keçib hər ay təqayüd ala bilərlər. Qaçqın, məcburi, köçkün və şəhid ailələrinə 10% güzəşl ediləcəkdir. 9-cu sinif 1 fən 35 manat, 10-cu sinif 1 fən 38 manat, 11-ci sinif və məzunlara 1 fən 43 manata dək deməli, təşkil edəcəkdir. Üstün cəhətləri var nömrə 1 tədris mərkəzin ən azı kameralı dərs otaqları var ki, valideynlər izləyə biləcək ki, uşaqlarına necə dərs keçilir, hazırlıqları. Mərkəzdə yerləşir nömrə 1-in ilk mərkəz şöbəsini xatırladım. Həsən Əliyev 12A, Əhmətlidə var, Əhmətli filialı Məhəmməd Hadi 122. Əlaqə nömrələri 012-594-0105-070-594-0105 nömrəli telefonlara zəng etməklə siz nömrə 1 tədris mərkəzindən əlavə suallarınızı soruşa bilərsiniz. Üç bacı, üçü də məndən xəbər gözləyir. Mən sizə xəbər verəcəyim. Neçə yaşı var indi Gülçiçəyin? 52 yaşı var. Və 30 ildir görmürsünüz. Təsəvvür edirsiniz, 32 yaşında öz bacılarından uzaq qalır. Sizin bacınızın Şirinin neçə yaşı vardı? İndi neçə yaşı? İndi 60. 60 il. 19 ildir səhv eləmirəmsə. Bəli, 20 ilə keçir. 40 yaşından bacı üzünə həsrətsiniz. Bəli. Kəşki sağ olardı. İnşallah. Kaşki deyirsiniz, Səhz Şəfqə xan. İnanmırsınız. Nə sürəyim biraz sakit de bilmirəm. İnşallah olar. Səni axtarıramın inanılmaz araşdırması. Aprel ayının 5-də tapıldı Varone şəhərinin. Ölüsünü sən tap. Bu xəbər kimə veriləcək? Sevda Yasəmən bacılarına, yoxsa Günlarəyə? Bizi izləyin. Qəmzə xanımın axtarışı ilə bağlı ilk sücəti izləyək. Əsgərov, Vagiv, Kəlbəl Əsgəroğlu, 40-cı təvəllüdüm, 78-cü də gəlmişəm bura. Taksi parkda şofer işləyirəm, mən onu tanıyıram, hərdəsə 80-cü illərə. Çox
Biz yaşayırdıq burada kvartal var, balada evlərdi də. Kamal yaşayırdı bir mərtəbə, iki mərtəbə evlərdi. Biz də yaxında yaşayırdıq. Gündə görüşürdü, sakin adamıdır, işləyən adamıdır, yaxşı adamıdır, çox yaxşı adamıdır. Mən onu tanıyanda o evli idi, onun 5 dənə oğlu vardı. Oğulluğu da, özünün uşağı yox idi. Kamal baxırdı 5 uşağa, o arvadın uşaqlarına. Onun orada qarajı vardı, qarajda dükkanlıq edirdi, ne edirdi, hər şey işləyirdi, özünü dolandırırdı. Heç mən danışmıyım, mən küçük gəlmişdi bilmirəm, nə olmuşdu bilmirəm. Mən necə dedim, bəb, niyə getmirsən? Bunlar niyə isə xalqın uşaqlarını saxlayan, çıx gedə dövbətə, əhdə gedən mənə. Azərbaycan haqqında danışmaq istəmirdi, da. Bəlkə də ürək istəyirdi, danışanmırdı. 85-ci ildə mən şəhərdə ev aldım. Orada yaşayırdım, indi uzaqlaşmışdıq da. Sonra eşitdim ki, bu da ev alıbdı. Sonra xəbərim olmadı, nə oldu ona. Sədaqətin qızının axtarışı ilə bağlı Xoşqədəm Hidayət qızı hansı şəhərə getdi? Sədaqət xanımın qızının hal-hazırda yaşadığı deyilən inanılmaz nəticə. Mən Azərbaycandan gəlmişəm. Sizinlə görüşmək istəyirəm. Sadəcə 5 dəqiqənizi istəyirəm. O qız hardadır? Bizi izləyin. Biz ona baxa-baxa, kadra baxa-baxa, deməli Sabir müəllimlə danışdıq. Sabir müəllimdə görürsən, 5 uşağa baxırmış. Mən də deyirəm, necə yəni, onun 5 uşağı var. Deyir, yox, özgəsinin deyil, humanistiyə baxır, 5 uşağa baxır. Ay Sabir müəllim, qurban olum sənə. Deyin, öz uşaqların, aparı uşaq evinin qabağında otuzdurur ki, konfet alıb gəlirəm. Gedir özgə arvadın Rusiyada 5 uşağına baxır. Bu hansı humanistlikdən danışır? Dinləyəcəksiniz də danışım. Onun da eşiyi zadı yox idi. Yox, dinləyin də icazə verin, ancaq kəsmən sözümü. Atır, gedir özgə kişinin uşaqlarına baxır orada. Sabir müəllim, orada onun evi zadı yox idi. Bir dəqiqə xahiş edirəm, bir dəqiqə xahiş edirəm. Əgər bir adamın əli oğurluğa öyrənibsə, türmədə də olsa oğurluq eləyəcək. Əgər bir adamın əli sənətə öyrənibsə, türmədə də sənətkarlıq eləyəcək. Əgər bir adam ailə canlıdırsa, Rusiyada da tutsə, gedib o ailəyə xidmət eləyəcək. Arvadı qəbul eləməyib onu. Nə, hansı arvadı qəbul eləyəm? Türmədən çıxandan sonra gəlib... Uşaqları be! Sözümü kəsməndə şəhbdəxan... Mən onda susurum. Susmalısınız da burada. Sizin atanız humanist, ədalətli adam olub ki, ananız qəbul eləməyib, bu bir kişi kimi yaşamalıdır. Burada geri qayıda bilməyib ucubatından. Ancaq gedib orada ünsiyyət qurduğu qadının 5 evladına kişi kimi xidmət eləyib. Niyə? Niyə? Çünki arvadı qəbul eləməyib, başqa qadınla evlənmir, heç olmaz ömrün Qoy arvadına eləməsin heç nə. Arvadına oğurluq eləməyib, başına məşğul olamayıb. Yoldaşı gördün, onu tanıyan kişinə danışdı. Sakit adam idi. Gəlib görüşə bilməzdi uşaqları. Mən mübahisə eləmirəm, bu mənim şəxsi fikrimdir. Heç olmasa uşaqların götürüb... Aydın. Uşaqların götürüb haradasa uşaqları ilə bir yerdə yaşamalıydı. Sədaqətin qızının axtarışı ilə bağlı Xoşqədəm Hidayət qızı hansı şəhərə getdi? Sədaqət xanımın qızının hal-hazırda yaşadığı deyilən... İnanılmaz nəticə. Mən Azərbaycandan gəlmişəm. Sizinlə görüşmək istəyirəm. Sadəcə 5 dəqiqənizi istəyirəm. O qız hardadır? Bizi izləyin. Məktubları oxuyaq. Karpova Leyla Eytibar qızı bizə yazır. Atası Əliyev Səyyab Eytibar oğlunu axtarır, əziz tamaşaçılar. Leyla yazır. Bu məktubu sizə Rusiyadan yazıram. Atam Əliyev Səyyab Eytibar oğlunu axtarıram. Atam 15 dekabr 1960-cı ildə Xankəndində anadan olub. Müharibə vaxtında onlar ailəlikcə Bakıya köçüblər. Nofəl, Əlqan adında əmilərim və bir bibim də var. Atamla anam Daşkənd vilayətində ailə qurublar və 11 il bir yerdə yaşayıblar. O zamanlar atam parça tikiş fabrikində baş mühəndis işləyirdi. 1992-ci ildə anamın atası xəstələnir və anam Rusiyaya, vətəninə qayıtmalı olur. 1993-cü ilə kimi atam bizimlə əlaqə saxlayırdı. Ancaq biz ünvanımızı dəyişdikdən sonra əlaqələrimiz tamamilə kəsildi. Karpova Leyla Eytibar qızı, atası Əliyev Səyyab Eytibar oğlunu axtarır. Hacıyeva Gülsüm İsmail qızı yazır. Atamın qohumlarını axtarıram, Xoşqədəm xanım. Atamın söylədiklərinə görə 1930-40-cı illərdə Qazaxın Salah kəndindən Türkiyəyə köçüblər. Mansur Məhəmməd oğlu.
Həyat yoldaşı Qaraqoyunludan olubdu. İlk zamanlar gedib gələnlərdən soraqlaşmışlar. Sonralar əlaqələr tamamilə kəsilib. Sizdən xahiş edirəm ki, bizim 87 illik həsrətimizə son qoyasınız. Elbis Hacıyev yazır. Yazır ki, mən bu məktubu sizə İspaniyadan yazıram. Atam Hacıyev nadir axtarıram. Anam Rita ilə atam 1978-ci ilin oktyabr ayında Latviyada tanış olublar. O zamanlar anam orada texnikumda təhsil alınmış. Atam isə hərbi xidmətdə imiş. Atam təxminən 20-22, anam 17 yaşlarında olub. 1979-cu ilin yanvar ayında o hərbi xidmətini başa vurub vətəninə dönübdü. Həmin ilin avqust ayında isə mən dünyaya gəlmişəm. Bəlkə də atam mənim varlığımdan xəbərsizdir. Bizi tanıması üçün anamın vaxtı ilə ona hədiyə etdiyi fotoşəkilini də göndərirəm. Deməli, atası Hacıyev nadir axtarır Elvis Hacıyev. Qurbanov Sultan Ramazanoğlu yazır. Yazır ki, bu məktubu sizə Rusiyadan yazıram. Atam Qurbanov Ramazan Əhmədoğlunu axtarıram. Anam Zinaida Petrovna ilə 1972-ci ildə Sevastopolda tanış olub və ailə qurubdu atam. 1973-cü ildə mən, 75-ci ildə bacım Gülnarə, 78-ci ildə qardaşım Eldar dünyaya gəlib. Təxminən 1980-ci ildə bizə məlum olmayan səbəbdən atam bizi atıb gedibdi. Onun gedişindən sonra anam içkiyə qurşandı. Qonşular bizi uşaq evinə yerləşdirdilər. O vaxtdan sonra atamdan heç bir xəbər ala bilmədik. Məktublarımız bu qədər. İnanıram ki, məktublara diqqətlə qulaq asırsınız. Biraz sonra bir digər itkinlərlə bağlı məlumat verəcəm. Ona çox diqqətlə qulaq asırsınız. Baxırsınız, nə qədər insanlar burada əlində şəkil oturub, öz yaxınlarını axtarır. O şəkillərə diqqətlə baxın. Ekranda şəkillər gedir, axtarılan şəxslərin şəkilləri gedir. Xahiş edirəm, o insanların tapılmasında siz də bizim könüllü üzvlərimizlə birlikdə Sən Axtarıramın komandasına yardım edin, kömək edin. Bu köməyi birlikdə edək, bu savabı birlikdə qazanaq. Səni Axtarıramın inanılmaz araşdırması. Aprel ayının 5-də tapıldı Varone şəhərinin. Ölüsünü sən tap. Bu xəbər kimə veriləcək? Sevda Yasəmən bacılarına, yoxsa Gülnarəyə? Bizi izləyin. Qəmzə xanım, ikinci süjetimizi izləyək. Kəmalı çox uzun zamandan bəri tanıyıram. O mənim rəhmətlik həyat yoldaşımla eyni zavodda işləyib. Gördüyünüz bu binada, 3-cü mərtəbədə 2 otaqlı evdə tək yaşayıb. Çox yaxşı insan idi. Hamıya kömək etməyə çalışırdı. Xeyriyyəçi idi. Amma ünsiyyəti xoşlanmırdı. Qəribə bir küskünlüyü vardı Kəmalın. Uşaqlarından, həyat yoldaşından heç kəsi görməmişəm. Yanına gedib gələn də olmurdu. Mənə elə gəlir ki, yoldaşı uşaqları yox idi. Tək yaşayırdı. Ancaq ara sıra yanına bir kişi gələrdi. O da hərdən bir. Axır vaxtlar Kəmalı görmürəm. Bəlkə də başqa bir yerə köçüb. İnanmıram ki, onu tapa biləsiniz. Çünki həmin evdə indi başqa insanlar yaşayır. Qəmzə xanım, kim imiş o kişi atanızın yanına gedib gələn? Azərbaycan. Məsələn, siz heç onun yaxın birisini, ona yaxın birini tanıyırdınız mı? Bəlkə sizin tanıdıqlarınızdan, qohumlarınızdan biri olub. Azərbaycandan gedib gələn bilmirəm. 90-cı ildən sonra biz əlaqə saxlaya bilməmiş. İllərlə sizi axtarmayıbdı. İllərlə əlaqəniz olmayıbdı. Bu illərdə nələr baş verib, nə olub? Heç düşündünüzmü? Qaçqın düşdük ki, 93-cü ildə imkansızlıq oldu. Pul para da yox idi. Amma orada rus qadının 5 uşağına baxıbdı. Siz rahat olun. Biz qaçqın düşdük, gəldik bura, sonra da axtara bilmədik. Yaxşı, Qəmzə xanım, hər şeyi qoyuram bir kənara. Ananıza dəfələrlə bu kişi yalvarıbdı geri qayıtması üçün, bağışlanması üçün. Amma ananız bağışlamayıbdı. Təkrar o bağışlanmayan kişi geri dönə bilərmi? Biz onu axtarsaydıq, hə. Əgər o kişi həyatda olmasa, ananızın o kişiyə verdiyi, bəlkə də doğru da o zülüm, çünki bir kişi qadınını necə tutdura bilər? Özü tutulmalıdır, qadın yox. O kişi özü getməliydi həbsxanaya o qadının yerinə. Nə olursa olsun. Amma əgər o kişi həyatda olmasa, ananızın o tutduğu mövqə ki, var idi ki, həyatda bağışlamaram.
Ananızı bağışlayacaksınız mı? 90-cı ildən sonra gəlmədi də. Gəlsəydi onda aydın. Barışdırardıq, yığardıq bir yerə. Gəlmədi. Gəl bura Leyla. Keçən həftə də bizim Leyla burdaydı. Hər həftə siz bunu o qızı burada görürsünüz. Leyla öz anasını axtarır əziz tamaşaçılar. Qardaş bacısını axtarır. Mən Nijnevart şəhərindən atam məni götürüb gəlib 8 yaşından. Yəni anamın əlindən alıb gəlib. Ondan sonra anam məni çox gəzdi. Atam hey məni gizlədirdi. Yəni ki, yerimi, yurdumu bildirmirdi. Yəni mən haldaydım. Elə ancaq anam bilirmiş ki, Azərbaycandayım. Ondan sonra yavaş-yavaş tədricən mən başladım hiss eləməyə ki, anamdan ötürü çox darıxmağa başladım. Elə bir ki, məni qoydular. Təzdən qayıtdılar özləri həmin şəhərə, mənim atam yoldaşımla, ailəsini bilirdi. Ondan sonra, qayıdandan sonra mən başladım ağlamağa, gecə, gündüz, elə bir ki, analığımın anasının yanında qalırdı. Eləcə ağlayırdım ki, yox, mən anamı istəyirəm, mən dura bilmirəm, dözə bilmirəm. Ondan sonra atamı çağırdırdılar ki, qızın durmur da, çox ağlamaq. Atam gələndən sonra düşdüm atamın ayaqlarına da ki, mən dözə bilmirəm da. Məni qayıtar. Analığım dedi, yox, ola bilməz. Bir də mən buna bilet alacağım, qayıtmalıdır. Ondan sonra atam məni bir də qoydu, çıxdı, getdi. Mənim bir uşaqlıq şəkillərim var idi, ancaq onlarla yaşamışam. Ancaq onlara baxırdım, ağlayırdım, mən niyə gəlmişəm buraya, mən niyə gətirib buraya. Ondan sonra atam arada bir zəng gəlirdi, deyirdi, bir qardaşım vardı məndən qabaq. Anamdan olan qardaş bacım var idi. Atam zəng elədi ki, qardaşın evlənib. Axırın səfər atam bir yolluq gələndə, mən ucə 7-də, 8-də oxuyurdum. Amma onlar tədricən gəlib gedirdilər. Yəni, mən analıq yanda o qədər zulüm çəkmişəm. O qədər. O gələn günləri mən belə dərsə getməyim, belə yaxşı oxumağımı istəmirdi elə bir ki. Eləcə mən deyirdi ki, yox, bu işi gör, o işi gör. Hər dəfə gələndə, mən atamı qucaqlayanda, mən atama söz deyəndə, mən atamı qucaqlayıb öpəndə deyirdi, qıraqda mənə çəkib deyirdi, ona üzü vermə, onu niyə qucaqlayırsan, sən uşaqsan. Heç istəmirdi ki, atam mənə istəsin, məni soyutmağa çalışırdı onunla. Bir dəfə elə həmən uşaqlıq illərimdə, elə 3-də, 4-də dediyim kimi oxuduğum vaxtlarında çağı qızdırdı, dağ bastı kürəyimə. İnsanın gəncliyi də olur, insanın uşaqlıq illəri də olur. Hamısı mənim əlimdən alındı. Mən analıq yanına gəldim sonra hamısı əlimdən alındı. Yəni mənim uşaqlığım keçmirdi. Mən uşaqlığımı görmüşəm, nə gəncliyimi görmüşəm. O qədər zülüm eləyim mənə, amma heç birini atama deməmişəm. Heç birini. Hər şeyi gizlədirdim ki, ailəsim dağılar. Ya da deyirdim, o məni qoyub gedər, məni öldürər bu anam. Məni boğurdu, mən xidəyimdən... O qədər neçə dəfə mənə baxdı, nəfəsim çatmayıbdı, sonra bir də boşlayıb deyir, bir dən ölərəm. Amma onun atamın heç birinə qəbəri yoxdur, heç birinə. Mən bilmirdim, həyatda xoşbəxtçilik var yoxsa yoxdur, mən həyatda nifrət eləmişdim. Eləcə deyirdim Allah, mənə pis yerdən olsa, yaxşı yerdən olsa Allah mənə qalqbaşsın. Allah mənə qalqbaşsın da sonra bir anlığına şoka düşdüm, dedim nə yaxşı, Allah mənə qalqbaşsın da mən çıxıb gedirəm yəni burada. Ondan sonra atamı bir tərəf yola gətdilər, atam məni verdi, nişan taxdılar. Ondan sonra dedi ki, mən acıqlandı, dedim, mən kefim istəsə nişanı qaytaracam. Deyəcəm ki, gəlin, üzünüzü aparın. Ondan sonra mən nişanlıma bildirdim, telefondakı belə deyir də analıq. Dedi, mən səni gəlib götürüb aparacam. Gəldi, götürüb apardı. Bəli, mən istəməzdim evdən ki, kim istəməz, hansı qızın arzusu olmaz ki, evdən gəlinliklə köçsün. İstəməzdim, mən də istəyərdim. Amma kətlər mənim toy elədilər, atam iştirak eləmədi, heç kim o evdən iştirak eləmədi. Yəni, mənim də gözüm qapıda qaldı ki, mən tərəfdən də bir insan olar. Amma ancaq həyatda atamdan başqa heç kim yox idi. Dedim, anam olsaydı, anam görərdi toyumu. Amma heç kim yox idi. Ondan sonra fikirləşdim ki, mən anamı gəzməliyəm. Günləri bir günü həyat yoldaşım gördü, çox dərd çəkirəm, çox fikirləşirəm.
Dedim mesela ananı gezmeliyim, tapmalıyız biz ananı. Yararı geldik kimi, sen hafta araba gerek. Ben 11. sınıf kurtaranda anam beni gezdirmiş, polise vermişti beni. Beni polise veren sonra polis geldi, kapımızın ayağını kesti. Dedi ki, seni anan gezir, bunun anası gezir. Yani ki bu kız uje müstəqil həyatdır. Bu kız her sözünü desə, mən, biz bunu göndərəcəyik anasının yanına da. Anası bunu gəzir da dedi. Ondan sonra dedilər ki, amma atanıza tutku olacaq. Yani sən her sözünü desən, atanı tutacaq. Hep atamı fikirləşdim, mən anamı fikirləşdim. Elə bir iki daş arasında qaldım, bilmədim neyim. Elə ondan da yetin elədim. Dedim, gələn o şansı da qapattım. Mən istəyirlərsə gəl, unutmayırlarsa mənə gəl, mən onları axtarıram. Yəni, həsrətini çox çəkmişəm, yəni, çox axtarıram. Yəni, mənə qarşı bir qırıq istəyirləri qalıbsa, mənim onlara qarşı çox istəyim var. Yəni, mən gəzirəm onları, səsimə səs versinlər. Mənim ki, uşağım, özüm dana olmuşam. İndi hiss edirəm, anam nələr çəkir. Leyla, neçə yaşın var? Hazırda 27 yaşım. Bu qədər əziyyəti necə çiynində daşımısan, 27 yaş? Bilmirəm, xoş qədər falan. Elə mən öz-özümə fikirləşirəm, mən insan olmamışam, dəmirdən mi olmuşam? Necə dözüm sən onu? Uşaq yaşından, 8 yaşından döyülüb, söyülüb, çörək verilməyib, hətta kürəyinə dağ basılıbdır. Mən o dağın yerini görəndə, valla mən özümü saxlaya bilmirəm, bəddua etmirəm. Amma o qadına ən böyük cəzanı arzulayıram. Öz övladlarının qarşısına çıxacaqdır. Bir insan necə? Necə bir insana dağ basa bilərsin? Ancaq dağ olmuyor, ayrı şeylər də olub, amma onu efirdə deyilə bilmərəm. Yəni, elə iyrənc şeylər olub ki, onu mən efirdə eş maddiyərdim. Yaxşı, bütün bunları atandan niyə gizlədirdin? Qorxurdum. Nədən? Çox qorxurdum. Nədən qorxurdum? Bəlkə də atan bilsə o qadından ayrılardı, bəlkə səni anana geri qaytarardı ən pis halda. Qorxurdum xoşqadan falan, çünki heç kim, elə bir insan yox idi ki, mən dərdim açam deyə. Yəni, ona görə çox qorxurdum. Onlardan başqa işimi görmədim. Niyə qorxurdu da yazıq? Çünki atam səhər gedib, axşam gəlirdi. Deyirdim, birdən deyərəm, nəsə eləyər maa. Bir də qorxurdum ki, iki körpə uşağı var idi. Deyirdim, birdən ailəsini dağıdır mənim üçün, sonra analıq bir şey eləyər mənim. Çünki atam bu qardaş parçasından deləmişdi. Yəni, elə bir insan yox idi ki, mən deyəm ki, ana olma, belə zülüm verir. Bibim var idi, əmim var idi. Hə, hamısından eləmişdi. Necə? Yəni ki, əlaqəsini kəsmişdi. Atamı eləmişdi ki, yəni hamısı onun gözündə düşman idi, qardaş barışsın. Görək, gəlin, sonra Şəfqə xanım danışanda deyirlər ki, niyə belə deyir? Gəlin, gör, kişini nə günə qoyur. Bir dənə qardaşı var Xoşqədəm xanım, yəni... Qadının? Hə, yox, atamın. Bir qardaşı var, onunla da olubdur, yəni. Həyatda bir qardaşı var. Amma daha öncə belə deyildi də? Yox, belə deyildi. Onu... Analığımı döyür demişə. Yəni, sonra aciz oldu Xoşqədəm xanım. Nə aciz elədi görəsən onu? Analıq hamısından elədi. Deyir, sən onların yanına gedəndə gəldi, məni döyürsən. Amma elə döyüdü. Eş vaxtda. O ancaq çalışırdı ki, onu qardaş bağışından eləsin. İndi mən ailə həyatı qurdum, mənlə belədi. İndi sən də neçə? 6 ildə atandan görüşmürsən? Mən 6 ildə atandan görüşmürəm. Mən deyim ki, Xoşqədəm xanım, bu qızın hekayəsi, adamın, necə deyim, həyat hekayəsi ki, ürəkləri parçalayır, bu, atasının üstündə olub çıxır. Əgər atan səni istəsəydi həqiqətən, çox istəmiş olsaydı, o anıva prinsip gətirib səni bura ki, mən qoymayacam, sənə dağ çəkəcəm, onun üçün gətirib səni. Əgər o səni istəyib gətirsəydi, heç bir ögü yana, heç bir, necə deyim, qıraqdan təsir ona heç nə eləyə bilməzdi. Görürsən, bax, toyun olub, Anangil tərəfdən çıxmamısan da, o evdən, atın evindən çıxmamısan. Oğlan evi sənə toy eləyir. Amma yenə də atan gəlib, qızının axırıncı necə xeyir duasını verməyib. Bütün başıva gələnlərin hamısının səbəbi sənin atandır. O səni istəməyib, qızım.
O sadəcə olaraq prinslə eləyə bu işləri. Anasının ağzına. Hə. Elə ögəyana var ki, öz doğma balası kimi baxır. Amma bunun ögəyanası elə bir adamdır ki, onun həyatda, cəmiyyətdə yaşamağa yeri yoxdur. Xanım da düz, çox düz söylədi ki, atasının acığına, anasının acığına atası bunun hayfını alıb. Ata onun yaxşı kişi olmayıb. Mən belə deyə bilərəm. Sən bu qızı gətirmişsən həyata. Qızındır. Sən bu qızı anandır. Gətirmişsən, sən onu anadan eləmişsən, vətənindən, qardaşından, bacısından, hər kəsdən eləmişsən. Bunun nə günahı var ki, indi sən bu qıza cəza verirsən? Onun toyunda elə iştirak eləməliydi ki, elə qız hiss eləməsin ki, anası yoxdur orada. Elə eləməliydi. Amma eləmədi. Amma indi əksini elədi. İndi da əksinə quru dillə qaynatıma dedi ki, mən o Leyla kimi qızım yoxdur, imtina eləyirəm. Mən sizdən bir onu xahiş eləmək istəyirəm ki, o məndən gəlsin yazılı sürətdə imtina eləsin. Mənlə... Necə yəni? Gəlsin yazılı sürətdə imtina atan eləsin, gəlib cavab versin. Atan imtina etsin sən. Mənə kömək eləyəsiniz. O gəlsin mənə cavab versin ki, niyə, mənim günahım nə idi? O məndən quru dilim, mən uca nətər hiss eləyim. Mən hələ ki, hiss eləyim ki, hələ ki, atam həyatda. Səbəbini bilmək istəyirdi. Hə, sağ ol. Səbəbini bilmək istəyirəm, Şəfqə xanım. Səbəbini bilmək istəyirəm ki, nə deməkdir? İmtina eləyirəm demək nə deməkdir? Hələ mənim qaynatam gil, qaynanam gil. Mən öz həyat yoldaşıma hələ təşəkkür eləyirəm ki, onlar hələ mənə dayaq durur. Yəni, başıma da qalxmırlar, çox yaxşı insanlardır. Arka gəlsin desin ki, valla, onların kim, onların yerinə kim Kızıl olsa heç yaxın durmazlar. Allah onların canını sağ olsun, valla. Onlara mən təşəkkür edirəm. Xoşqədəm xanım, siz həmişə çəkdiyiniz sujetlərdə, göstərdiyiniz bütün o situasiyalarda, dəfələrlə belə halların şahidi olmuşuq ki, bir tərəf həmişə özü haqqında xoş sözlər deyir. Mən biz Leyla'ya ikinci tərəfi inanaram. Dinləyəndə çox hallarda rastlaşmışıq ki, ikinci tərəf də haqlı olur. Ona görə də mən, qızım, xahiş edirəm. Yox, yox. Sən ki burada dedin ki, sən atandan gəlsin, imtina eləyəcəksən, bundan qutardın. Tələsmə. Yaxşı eləyir deyir. Tələsmə, xahiş edirəm. Atan məndən quru dinlə imtina eləmək eləyə bilər. Əgər bu fikirlər sən dedin, indi yəqin atanın səndən gözlədiyi daha böyük, böyük şeylər var. Ona görə də yaxşı olar ki, atanı da dinləyərdik sonra qərar çıxarlar. Xeyr, qızım, yaxşı eləyirsən. O ata ki, sənin o evdən çıxanda ki, xoşbəxtlik arzusu ilə çıxırsan ha. Öz evindən gəlin paltarı geyindirib, xeyr duyu ilə çıxartmayıb. O ata ki, zəng eləyib onlara deyib ki, mənim elə qızım yoxdur. O ata ki, hiss eləyirdi onsa ki, sən o evdə xoşbəxt deyirsən. Ögey anayı yanında. Bəli. O atanı bağışlama. Anı vaxtdır. Heç vaxt bağışlamaram. Bəli. Ay kızım, qazanına həmişə nə tökəcəksənsə qaşığın o çıxacaq. Nə töküb ki o? Mən heç nə tökməmişəm. Ona görə heç də bir balaca həmişə humanistliyini saxla. Yox, humanistliyini mi? Heç vaxt saxlayabilirim. Biz dinləm. Mən şəxsən öz şəxsi fikrimdir. Mən indi valideynəm. Mən indi valideynəm. Bir tərəfli qaydada evladı mən dinləyə bilmirəm. Yox. Valideyni də dinləyəndən sonra qərar çıxarır. Nəyə görə onun küləyinə dağ basılmalıdır? Nəyə görə basılmalıdır? Valideyn, heç mənim atamın elə şeydən xəbəri olmaya-olmaya məndən necə imtina eləyə bilər? Axı mən bildirməmişəm. İnsanlığın düsturu var. İnsanlıq bərabərdir bir kəsrə. Onun surətində cəmiyyətin insana verdiyi qiymətdir. Məxrəcində adamın özünün özünə verdiyi qiymətdir. Sən özün haqqında o şey fikirləşmə demə. Buradakı ekspertlər hansı istəyər ki, ya qızının, ya oğlunun, ya nə bilim ki, nəvəsinin başına o gəlsin. Bir dənə mənim nəvəmin barmağına bir dənə şey eləsələr, mən məhv eləyərəm onu. Nə danışırsın? İndi bu asandır buna dərs vermək, ki belə elə, elə elə. Əgər onu özümüzə rəva bilmiriksə, öz nəvələrimizə, öz uşaqlarımıza rəva bilmiriksə, o orada oturub, onun yerində biz də ola bilərik. Bəli, Şəfqət. Onun yerində sabahları bilmirik başımıza nə gələcək. Bəli, sağ olacaq, sağ olmayacaq, bizim nəvələrimiz, olan uşaqları da ola bilər. Biz gələ düzgün deyək də. Çox sağ olun, Şəfqət xanım. O öz uşağına, öz uşağına qızı yıxılsa uşağın yerə, ürəyin ağrıyacaq. Mənim... Gözündən yaş gələcək ki, dizi ağrıdı, qanadı, yanı oldu. Bəli, mən uşağıma eləyəm bu dəqiqə. Yox, bir saniyə. Nəyə görə bunu olmalıdır? Aydındır, yenə emosiyalar coşdu. Yenə də mən bir sakitlik yaradım. İtkinlərimiz var. Mübahisə eləməyə, vaxt lazım. İtkinlərlə bağlı məlumatları deyim. Ağay Rəhmət Yaqubovla axtarılır. 99-cu ildə İstanbula gedir. Bir müddətdən sonra ailəsi ilə əlaqələri kəsilir. Muxtarov Şah gəldi Qüdrətoğlu. 90-cı il oktyabrın 5-də Bakı şəhərində evdən çıxıb bir daha geri qayıtmayıbdır. Rəhimov Sərxan Zabiloğlu 2005-ci il iyunayının 21-də Moskva şəhərində qardaşları ilə birlikdə yaşadığı evdən çıxıb və bir daha geri qayıtmayıbdır. Tahirov İsmail Xeyrullaoğlu 1987-ci ildə Nijni Tagilə təhsil almağa gedir. 96-cı ilə qədər ailəsi ilə əlaqələri olur. 96-cı ildən sonra ailəsi ilə bütün əlaqələr kəsilibdir.
Məmmədov Məhəmməd Əmin Əliağa oğlu 1997-ci ildə Simferopol şəhərinə gedir. Elə o vaxtdan da ailəsi ilə əlaqələri kəsilir. 2004-cü ildə Məmmədov Məhəmməd Əmin Əliağa oğlunu Tomsk şəhərində görənlər olubdur. Turabov Bəşir Abutalıb oğlu 1996-cı ildə Surqut şəhərinə gedir. O vaxtdan ondan heç bir xəbər yoxdur. Kərimov Sərvan Ağalı oğlu 1993-cü ildə hara getdiyini söyləmədən evdən gedib, ailəsi onun Xerson şəhərində olduğunu güman edir. Kərimov Sərvan Ağalı oğlu. Aliyev Kamandar Abbas oğlu 2004-cü ildə Sankt-Peterburqa gedir, sonuncu zəngi 2007-ci ildə Balqaqrad şəhərindən gəlib. Quliyev Əssəd Pöhrüzoğlu 1994-cü ildə Omsk şəhərinə gedir, o vaxtdan xəbər yoxdur. Aslanov İmaməddin Nurəddin oğlu 2006-cı ildə ailəsi ilə birlikdə Moskvaya qaynatasının yanına gedir. Bir müddət sonra həyat yoldaşının dediyinə görə İmaməddin evi tərk edib, hara getdiyini söyləmir. Aslanov İmaməddin Nurəddin oğlu, əziz tamaşaçılar, əgər adlarını çəkdiyim bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, qaynar xəttimizi görürsünüz, e-mail adresimizi görürsünüz, yazın bizə bu insanlara, onların yaxınlarına yardım edək, bu savabı dediyim kimi, hər zaman dediyim kimi birlikdə qazanaq. Leylanın anası ilə bağlı gələn xəbər. Bu mərtəbədə, bu mənzildə yaşayır. Ana öz övladını qəbul edəcəkmi? Bizi izləyin. Müraciətlərə keçəcəyik biraz sonra, amma mən Pakizə xanımı dəvət edirəm bura. Mədova Pakizə Tozi rayonunun Çataq kəndində anadan olmuşam. 23 ildir Gürcüstanda yaşayıram. Gözüm açan günündən analığımla atamı görmüşəm, bir də qardaşlarım, bacılarım. Mən bilmədim ki, o bana analıqdır. Nə vaxt bildim, mən bu gələndən sonra, götürülüb qaçılandan sonra bildim ki, mənim analıqıymış o, ana döymüş. Görməmişəm anamı. Ailədə 4 qız idik, 4 qardaş. 18 yaşımdan Qərifli kəndindən bir oğlan götdü, qaçdı. Mənim atam yaxın durma. Barışmadılar, o getdiyim yer barışmadı deyil. Ona görə də atam küstü, qardaşlarım hamısı küstülər. Bacılarım, qardaşlarım, mən sizi axtarıram. Sizi çox istəyirəm ki, sizi görəm. Neçə yaşınız var Pakizə xanım? 56. Şəfiqə xanım deyirsiniz ki, bu da anasını axtarır. Əlbəttə. Bunu da saxlayan var axı. Pis saxlayıb ona ögey ana. Şəfiqə xanım bütün hallarda istəyir 100 yaşın olsun, istəyir 10 yaşın olsun. Hər zaman ana axtarılacaqdır. Biz bilmirik səbəbin o ana bunu atıb mı, əlindən alıb mı, alınıb mı? Yaxşı, Pakizə xanım. Bu ətrafda nə vaxt ailə qurdun, ailə qurandan sonra bildin ki, sənin anan başqa bir qadındır, düzdür mü? Mən oraya gələndən sonra, ailə qurandan sonra bildim ki, o mənim başqadır. Yəni, sizin ananız başqa qadındır. Ancaq yenə mən yaxın durmadım ona. Yaxşı, indi 38 ildən sonra həm ananı istəyirsən, amma ananı başqa şey üçün, nə üçün istəyirsən bilmirəm. Bacı və qardaşlarını istəyirsən. Bacı və qardaşlarını istəyirəm. Anamı heç bağışlamıram. Ananı bağışlamırsın? Bağışlamıram. Amma səbəbini bilmirsiniz, ana sizi niyə qoyub? Nə səbəbdən ayrılıblar? Bilmirəm. Canlı şahidi atası idi da. Atasından soruşuydu ki, lap anasını qəbul eləmədi. Atasından vaxtı ilə biləndə soruşuydu ki, nənədir. Gediş gəliş olmadı, Şəfiqə xanım. Gediş gəliş olmadı. İndiyə kimi danışmırsan atam. Yox, yox. Heç bilmirəm, durur, bilmirəm, durmur. Bu nə tərif şeydir? Adan ananla danışmır, ana bacı ilə danışmır. Heç kim, heç kimlə danışmır.
görünür ki bunun özünün də günahı çox olub. Deməli ata bunu hədsiz dərəcədə yağ içində böyrək kimi saxlayıb anasıl analığı ilə birgə. Sonra isə əl-ələ verib getdiyinə görə incimiş olur. Belə çıxır da xanım. Ay sağ ol. Valla mən də olsam o formada elə inciyərəm ki, abala mən sana nəfs deyiləmişəm ki, gedirsən bir halallıqla qoy qapıma elçi gəlsinlər. Hə verim, xeyr duan eləyim. Əgər o ana səni o formada saxlayıbsa, mənim vicdanım haqqı öz balasından da yaxşı səni yola salacaq. Bəlkə də mən zamın dururam ki, o qadın evində dönə-dönə özür istəyirəm. Ata incikdi. O deyir, bu 30 ildə ailə qurmuşam. Bu 30 ildə bu ata bağışlamadı bu qızı. Ona tər atadı ki, bağışlamır övladı. Xanım, evladların var sənin. Övlad atanındır da, kimindir ki? Yox, mənim də var da 3 dənə. Ona tər atadı ki, övladını bağışlamır. Mən bir söz deyim, bu qız ailə qurub da, neyniyib ki? Lap qaçsa da, lap necə deyim, atanın xeyir duası ilə getsə də, məsələ odur ki, ayrılmam sanki yoldaşımla. Yox. İndiyə kimi bir yerdə yaşayıb, ailə qurub, kasıbçılığın çəkib, uşaqların böyüdür. Bu, bir oğlanla qaçıb, sonra onu yarı yolda qoyub və yaxud oğlan bunu alladıb, küçələrə düşməyib ki, evində, eşiyində, evladının yanındadır. Yox, yaxşı olar ki, bu evladların götürsün, getsin atasının yanına, bir xaqlıq eləsin, atasıdır, belə şeylər eləmişsin. Yox. Abi, nə eləmişsin? Atası qabir eləmir də. Biz barışığa da gəldik, qaynanam gəlin, nətər barışıq getdi. Yenə də şeyə qəbul eləmədi ki, yox, Leyla niyə qoşulub gedib? Və ondan ona nə deyirsiniz? Onsuz da atan sualıma cavab. Sabri bəyim, sizə sual veririk. Tələsmə, hələ bayaq onun cavabını verdi, mövzunuz dərəsini görəcək lazım deyil qızım. Vəssalam, sözüm yoxdur mənim. Pakizə xanım, bəlkə sizin ər tərəf qoymuyubdur ki, atanla barışıq olsun. Bəli. Onda günah atanda yox, sizin qaynatanızda, həyat yoldaşınızda olub. Bəli. Niyə onda bəs atayla özün gedəydin? Qorxdum, gedim. Boşana bilərdim. Necə gedə bilərdim? Onlar icazə verməyən nasıl bu, necə gedə bilərdim? Pakizə xanım, xəbərim var sizə, amma öncə Qəmzi xanıma xəbər vermək istəyirəm. Səni axtarıramın inanılmaz araşdırması. Aprel ayının 5-də tapıldı Voronej şəhərinin. Ölüsünü sən tap. Bu xəbər kimə veriləcək? Sevda Yasəmən bacılarına, yoxsa Gülnarəyə? Bizi izləyin. Baş sponsorumuz Medeira Hospitalı-dəyiz tamaşaçılar. Qeyd edim ki, Medeira Hospitalına İran İslam Respublikasından dəvət olunmuş, Tehran Universitetinin müalicə işi fakültəsində təhsil almış, təhsilini bitirdikdən sonra Almaniyada İtaliyada işləmiş terapevt Dr. Fərid Qulamzadə Medeira Hospitalında fəaliyyət göstərir. Dr. Fərid Qulamzadə tərəfindən böyüklərdə bütün mədə bağırsaq problemləri, o cümlədən yemək borusu xəstəlikləri, iştahsızlıq, mədə və 12 barmaq bağırsaq sisteminin xoraları, xroniki qastritlər, qaraciyər, öd yolları, yoğun bağırsağın xroniki xəstəlikləri. Bax, bütün bu xəstəliklərdən əziyyət çəkirsinizsə, müayinə və müalicə üçün Medeira Hospitalına Dr. Fərid Qulamzadənin yanına gedə bilərsiniz. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Qeyd edeyim ki, Verazol Respublikanın bütün apteklərində satılır. Və ən effektiv, deməli, qurd əleyhinə ən effektiv vasitədir Verazol. Deməli, qurd xəstəliklərinin əsas əlamətlərini xatırlatmaq istəyirəm. Ürək bulanma, iştahsızlıq, gecələr yatan zaman ağız suyunun ifrazı, yuxuda dişləri, qıcamaq. Bax, bu kimi hallar ailədə və ya özünüzdə, ailənin bir üzvündə və ya özünüzdə varsa, dərhal müalicə alınacaqsınız. Təbii ki, Verazolu seçəcəksiniz. Verazol Respublikamızın bütün apteklərində satılır, tabletlər böyüklər üçün, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz 16 ildir bizim evimizin qonağı olan, evimizin ən sevimli qonağı olan, mən belə deyəcəyim, Evrolux-dır. Möhtəşəm görünüşə, çox möhtəşəm görünüşə və fərqli dizayna malikdir. Evrolux-un çox gözəl məişət texnikaları, elektrotexnikası bizim evimizin dediyim kimi ən gözəl qonaqlarıdır. Xüsusilə də mənim ən çox, belə deyək, məni qane edən və çox sevdiyim dispenserləri, soyuducuları inanılmazdır. Qeyd edeyim ki, 60 litr həcmi olan soyuducu ərzaqlarınızı təzə və tərabətli saxlayır. Dispenser qısa müddətdə 85-90 dərəcəyə qədər qızdırma, 5-10 dərəcəyə qədər soyutma gücünə malikdir.
etdi. Daxili soyuq su tutumu 3 litre, isti su tutumu 5 litredir. Alt hissəsində kiçik həcmli soyuducu var. Sizlər, bizlər ən yaxşısına layiq, əziz tamaşaçılar. 16 ildir bizim müştəri məmnunluğunu qoruyub saxlayan və bu belə deyək, keyfiyyətli işinə görə mükafatlara layiq görülən Evra Lüksü seçəcəksiniz. Əlaqə nömrəsini xatırladıram. 053-353-34 0703-33-34 Digər bir sponsorumuz Zinga Mega balıq yağıdır. Balıq yağı təbiətdə omega 3-ün əsas və yeganə mənbəyidir. Normalda orqanizm özü bu yağ turşularını sintez edə bilmir. Mütləqdir ki, omega 3 xaricdən orqanizmə daxil olsun. Bu səbəbdən uşaqların normal, sağlam inkişafı üçün balıq yağı olduqca vacibdir. Mən qeyd edeyim ki, əvvəllər balıq yağının kəskin qoxusu olduğuna görə elə böyüklər də, uşaqlar da qəbul edə bilmirdi. Amma Zinga Mega balıq yağında o balıq dadı, o balıq qoxusu yoxdur. Qəbulu rahatdır və ən əsası keyfiyyətlidir. Omega 3 ilə zəngindir. Respublikamızın bütün apteklərində satılır. Digər bir sponsorumuz nömrə 1 tədris mərkəzidir. Yarandığı gündən etibarən keyfiyyətli təhsili ilə seçilir nömrə 1. Əziz valideynlər, çox diqqətlə mənə qulaq asın. Belə ki, 8, 9, 10-cu sinif Rus və Azərbaycan bölməsinin şagirdləri 31 may tarixinə dək abituriyent hazırlığı üzrə 20% güzəşlə qeydiyyatdan keçib hər ay təqaüd ala bilərlər. Qaçqın, məcburi, köçkün və şəhid ailələrinə 10% güzəşlə ediləcəkdir. 9-cu sinif 1 fən 35 manat, 10-cu sinif 1 fən 38 manat, 11-ci sinif və məzunlara 1 fən 43 manata dək deməli təşkil edəcəkdir. Üstün cəhətləri var nömrə 1 tədris mərkəzin ən azı kameralı dərs otaqları var ki, valideynlər izləyə biləcək ki, uşaqlarına necə dərs keçirir hazırlıqları. Mərkəzdə yerləşir nömrə 1-in ilk mərkəz şöbəsini xatırladım. Həsən Əliyev 12A, Əhmətlidə var, Əhmətli filialı Məhəmməd Hadi 122. Əlaqə nömrələri 012-594-0105, 070-594-0105 nömrəli telefonlara zəng etməklə siz nömrə 1 tədris mərkəzindən əlavə suallarınızı soruşa bilərsiniz. Təşəkkürüm var LG-yə bizə texniki dəstək göstərdiklərinə görə. Təşəkkürüm var Ariva Otelə, təşəkkürüm var Riva Otelə, Asqar Otelə bizim Rusiyadan və xaricdən gələn qonaqlarımızı çox gözəl qarşıladıqlarına görə. Riva Otelə, Asqar Otelinə təşəkkür edirəm. Gözəl geyimimə görə hər zaman məni bir-birindən gözəl geyimlərlə təmin edən Roman Qadın Geyimləri dükanına təşəkkür edirəm və əziz xanımlarımız yaz yay kolleksiyası artıq Romanda var və ən gözəl xəbər 30% endirimlər var. Roman Qadın Geyimləri Park Bulvarda 2-ci mərtəbədə yerləşir. Gəl Qəmzə xanım. İstəyir 70 yaş olsun, istəyir 80 yaş olsun. Ata, ana hər zaman. Mən məsələn özümü ata-anamın yanında uşaq hesab eləyirəm. Baxmayaraq ki, yaşım var, övladlarım var. Yaşım xəbərdir. Ay, Qəmzə xanım, elə istəyərdim o xəbəri sizə verəm. Amma elə şeylər var ki, onlar nə sizin, nə mənim əlimdədir. İzləyək sujet. Mamedov Tofi Abdümənəfoğlu, Təmirtağıya 75-ci ildə gəlmişəm. 78-ci ildə ABV kvartalda yaşamağa ev verdilər mənə. Burada 3 Azərbaycanlı var. Bir Vagif, bir də mən idim, bir də Kemal kişi idi. Kemal kişi tək idi. Ona da ev vermişlər, birinci mərtəbə bir otaqlı ev vermişlər. Biraz baxdı, o bir ilçin belə silmiş qasası. Sonra zavodda işə düzəldi, santexnik. Sonra bunun bir qoyusu vardı, Vali adında, 5 tane uşağı vardı. Necə olsa bunlar birləşdilər. Birləşdilər, iki kvartiralı elədilər bir. Qapı açdılar, başladılar yaşamağa. Oğlanların biri böyük yüzü getdi, Almaza tərəfdə yaşadı. Orada rəhmətə getdi. İkinci oğlu, bir oğlu ayrıldı, evləndi, ayrı bir arvada yaşadı ikinci oğlu.
İki tane oğlan evde kaldı. İkisi de balacaydılar. Onların üçünü de. Adı Valide. Hemen Valide'den iki oğlan, bir de Kemal. Yaşadılar bir yerde. Sonra öyle oldu ki, biraz bak, bize gelip gelirdi, şikayetlenirdi, danışırdı arvadan ki, uşaqları pisdi, nerim nedir. Uşaqlarla dolanmadı, Valide'den de kaçırdı sersi. Ona göre ayrıldılar. Axır baxı, biraz nakoşlanmıştı. Getti onkolojiye, bir gün kaldı, kayıtlı geldi öz evine. Hiç derman da içmirdi. Dediler öyle, dermanla değil mi? Ben derman içmerim, doktora gitmerim. Dedim ki sağlam mıydı onlar? Sağlam mıydı? Hem o arvadla arası değmişti, Azerbaycan'a geçebilmirdi. Göçmeye imkanı yok idi. Özde adamı burada yok idi, bir sesi yok idi. 96. yılda. Geçtim oraya Bakı'ya, Bakı'da beni operasyonlar, orada iki yıl kaldım. Sonra geldim, geçtim Kemal ölüptü. Hiç bilmiyorum kabir haradadır. Belki beni onkolojiden öldü, belki beni fezadan kastelendi, Allah bilir. Belki ürekten öldü, belki kireçli öldü. Edirəm. Qəmzə xanım, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Onu bastırmağa bir nəfər belə tapılmayıbdı. Dövlət hesabına günlər sonra bastırılıbdı. Kimsə sormayıbdı. Nə deyim? Rusiyada dəlixanaya yerləşdirilən şəxs kimin yaxınıdır? Dəmir barmaqlıqlarının arasında. Bacıya veriləcək bu xəbər hər kəsi şoka salacaq. Həyat yoldaşı ilə birlikdə sonuncu dəfə gəlir, bax, mənim arxamda gördüyünüz bu meşəliyə. Bizi izləyin. Öz evlatlarını elə qoyan axırı belə olacaq. Həyat bu merangdır. Bəli. Yaşatdığını mütləq yaşayacaqsın. Amma yenə də gözü yollardan yığıldı Pakizə xanım. İnşallah sizin də gözünüz yollardan yığılar, amma müraciətləri dinləyək. Mən Nəbiyev Şahlı Qaraoğlu, Milisiyasiyadan gəlmişəm. Axtaram qardaşım Nəbiyev Şakir Qaraoğlu. O 1997-ci ildə ailəsi ilə Qazaxıstan Respublikasının Komregoros şəhərinə işləməyə gedib, bacanın dəvəti ilə 2002-ci ilin aprel ayından yoxa çıxıb, bu günə qədər yoxdur. Adın, soyadın təkrar edin. Nəbiyev Şakir Qaraoğlu. Mən oğlumu axtarmağa gəlmişəm. 2014-ün iyununda bir türk oğlanı gəlib, nəvrim son qayda tanış olublar, nəyiniyiblər, götürüb aparıbdır ailəsi ilə. Ailəsi də gedib oğlu. Adın, oğlunuzun adın, soyadın deyin. Fətəliyev Faiq. Faiqin ailəsi var idi. O türk oğlanla... Dörd də balası var. Ailəsi ilə birlikdə gedib. Ailəsi ilə birlikdə. Hansısa bir qruplaşmaların içərisində... Orada olubdu. O qur orada. Türkiyədə. Hə. İndi 2014-ün dekabr ayının 20-sinə qədər danışıbdı. Danışıb deyirdi, mən haradayım? O dedi ki, mama, məni allatdılar, elə ağlayır, deyirdi, allatdılar, gətdilər Suriya, Suriyadan da keçiriblər Raqqa. Bəs yoldaş. Uşaqlar hanı, uşaqlar da yanılır? Elə oradan. Hə, o yalvarır, özünü öldü, deyir, mama, mən də gəldim. Siz indi danışırsınız onunla? Yoxdur, yox. Yoldaş, neçənci ildən əlaqələriniz kəsildi? 2014-ün dekabr ayından. Oran, ona qədər danışdınız, ondan sonra heç bir məlumat olmadı. Yox, yoldaşlar deyir ki, ana, elə evindən çıxdı, gəlmədi.
Yoldaşı ilə ama danışırsın sən? Hə, danışır. Yoldaşı Suriyadadır. Hə, danışırdı, ancaq İraqda idilər. İraqda, indi yoldaşı haradadır, danışırsan mı? Danışırdım, indi iki aydır danışa bilmirəm. Danışmır. İndi bilmirəm nə təhər olub. Dörd divar arasında qalmışam tək. Nə kızım var, nə oğlum, elə bir şey denədim. Ev gəldim, eşik gəldim, əziyyət çəkdim, ya durmadım. Aydınlıq. Laxtabədə rayonundan gəlmişəm, axtarım oğlum, ağa evlətim, mədət oğlum. 86-da gedib Qazaqistana, Qazaqistanıca. Yanvarın 7-sində telegrama vurdu ki, gələcəm, hələ də gələcəm. Adın, adın soyadın deyin. Ağa evlətim, mədət oğlu. Axtarışımız gedir ondan bağlı. Türkistan'a gəlmişəm, axtarıram. Oğlum abisi 96'da Moskova'ya iş dalından gitmişti. Ukraynalı kızla 97'de May ayının ahırı Donetsk, Ulganski, Ukrayna şehirliydi. Daha o gidiş de gidiş. O vaxtdan da Ukraynalı kızla elə birdən-birə yoxa çıxıb. Hə, elə birdən-birə yoxa çıxıb. Adın soyadın deyin. Taşdəmirov Afis Müsev oğlu. Aydındır. Mən axtarıram qardaşım Məmmədov Mərdan Yusuf oğlu. 94'də gedib, onu 2006'da Novosibirdə görüblər. Axtarışınız gedir sizin, amma hələ heç bir xəbər yoxdur, indi mənə deyirlər. Həsənova Sona xanım, Polat qızı axtarıram, oğlum Həsənov yaşar, Həsənağa oğlunu. 2007'də evdən çıxıb işə gedib, gedənlərlə gedib, qayıtanlarla qayıtmayıb. Gedir yoldaşım sizin. Bu dərdə dözmədi, yaşar deyə döyüldü. Mən axtarım. Qardaşım Rafa, Əliyev Rafa Vahab oğlunu Omsk şəhəri 80-ci ildə gedib 97-ci ilə qədər əlaqəmiz olub, ondan sonra əlaqəmiz olmadı. Axtarışınız gedir sizin də, hələ heç bir xəbər yoxdur, mikrofonu verin. Mən axtarıram qızım Kəminəni, o 2003-cü ildə evdən çıxıb pedagoji texnikumun tələbəsi idi, evdən çıxıb bir daha geri qayıtmayıb şəhərin içində, ondan bura hələ axtarıram. Aydındır. Mən axtarıram oğlum Bəxtiyarı, Şirvan şəhərindən gəlmişəm. 93-cü ildə Energetika Texnikumunda Bakıda oxuyurdu. Adın soyadın deyək. Şirəliyev Bəxtiyar İxtiyar oğlu. Aydındır. Mikrofonu arxaya verək. Mən Hüseynova Çimnaz, axtarıram oğlum Hüseynov Cəlil İsmail oğlu. 1990-cı ildə Qazaxıstana hərbi xidmətə gedib, 92 aydan sonra 91-ci ilin fevral ayından oradan itkin düşüb. Axtarışınız gedir. Axtarıram qardaşım Kamandar Əliyev, Kamandar Abbas oğlu. Qardaşım Rusiya vətəndaşı olub. 12 ildir gedib, 2004-dən gedib. Bir daha xəbər yoxdur. Adın soyadın deyək. Əliyev Kamandar Abbas oğlu. Aydındır. Axtarıram anam Tamara İvanovnanı. Deyilənə görə nəsə aralarında mübahisə düşüb. İstəyib məni də götürsün, aparsın amma atam verim. Neçə yaşınız olur həmən vaxtı? Yaşım 6 aylık. Bəs sonralar atanıza soruşmadınız mı ki, hanı mənim anam, harada yaşayır? İşini soruşmamış. Siz də qorxdunuz, siz də çəkindiniz. Sizin axtarışınız gedir, indi mənə dedilər. Axtarışınız gedir, sizə xəbərimiz olacaqdır, növbəti həftələrdə sizi dəvət edəcək. Səni axtarıramın inanılmaz araşdırması. Aprel ayının 5-də tapıldı Varone şəhərinin. Ölüsünü sən tapdın. Bu xəbər kimə veriləcək? Sevda Yasəmən bacılarına, yoxsa Gülnarəyə? Bizi izləyin. Və Pakizə xanım, həyəcanlısınız. Öncə istəmədiyiniz, içinizdə, qəlbinizdə kinlə, nifrətlə andığınız səbəbləri, nə üçün sizi atıb səbəbini bilmədən yargıladığınız ana ilə bağlı süjet izləyək. Mən Məmmədova Reyhan Qara qızı. Toz rayonunun Düzqırıqlı kəndində anadan olmuşam. 5 yaşında olanda anam rəhmətə gedib. 2 qız, 1 oğlan idik. Qardaşım, bir də mənim balaca bacım, o da 1 yaşı olardı.
Qardaşımın 10 yaşı, mənim 5 yaşım. Ondan sonra Telli Ağca qızı Çeşməli kəndindən qağam gətirib, öz atam. Qağamın sözünə baxırdı, bizi kimiz dirirdi, paltarımızı yürüdü, məktəbə yola salırdı. Həmişə dərdini, öz atavisinin evinin, qızının, o köhnə ərindən çıxdığının hamısının dərdini mənlə bölüşürdü. Bir günləri Telli dedi ki, mən gedib qızımı tapacam. Ər öyünə çıxanda, ərin evindən mənə yaxın qoymurdular. İndi ki, ərə köçüb. İndi bəlkə gedəm qızımı tapam. Getdi, tapdı da. Adı Pakizədir dedi. Görüşdü, gəldi. İndi onun da yadında qalmış olar, onun da xatirələrində qalmış olar anası. Qalar da, ərə getmişdir ki. Deyir, gedəndə gördüm ki, qaynanasından çörək salır. Oğuzum, görüşdüm. Görüşəndən sonra onun orasında deyim. Deyir, görüşdü, orada da qaldım öz qızımla. Sıf gələndə dedi ki, mən də gəl axtarma daha. Analığım 2011-ci ildə xəstələndi, qaraciyər sirrozu oldu. 4 ildə yatdıq, yataq xəstəsi oldu. 2015-in avqust ayında da rəhmətə getdi. Səbəbi bildiniz mi? Siz ağzın əlindən zorla alamazsınız. Bəs ata. İsləyək. Pakizənin atası Cəlil. Qızı qaçırılan gün atanın bütün dünyası yıxılır. Həmin gün Cəlilin dostu öz oğlu üçün Pakizəyə elçi gəlmişdi. O gün, qızının qaçdığı gün Cəlil kişi bütün ailəsindən üz döndərir. Bir otağa qapanır. Yemədən, içmədən düz bir həftə o otaqdan çıxmır. İllərlə əziyyət çəkdiyi, böyütdüyü Pakizəsini övladlıqdan çıxarmaq qərarına gəlir. Bütün qohumlarına qadağa qoyur. Kim Pakizə ilə görüşsə, məni unutsun, evimin qapısını unutsun. 2 il sonra isə Cəlil kişi bilir ki, qohumları ondan gizli qızı ilə əlaqə saxlayırlar. Və 2 ildən sonra nəhayət ki, ürəyi yumuşalan ata qərara gəlir ki, barışıq olsun. Toy büsat qurulur, Pakizəyə xəbər göndərilir. Amma Pakizənin həyat yoldaşının qohumları o barışığa gəlmir. O gün 2-ci dəfə Cəlil kişinin dünyası yıxılır. Böyütdüyü, sevdiyi, bütün övladlarından daha çox sevdiyi qızı Pakizəni bir dəfəlik qəlbindən silir. 2008-ci ildə isə 83 yaşında xərçəng xəstəliyindən dünyasını dəyişir. Son nəfəsində oğullarına vəsiyyət edir. Onlara vəsiyyət edir ki, etibarsız qızı Pakizəni tapsınlar. Bacınız etibarsız çıxdı. Siz qardaşsınız, etibarsız olmayın, onu tapın və deyin ki, atan səni heç vaxt bağışlamayacaq. Uyan sonsuz rüyalardan uyan, çox geç artıq, çox geç. Dayan ruhum, bu acıya dayan, çaresizim.
çok geç. Bir günüm daha geçer mi sensiz darmadağınım? Yapayalnızım, sığındığım limandı bu aşk. Ne olur kalbine bir bak. Özünü seçsen. Ben oradayım. Beklemek dinere mi sızı? Sessizliğinin yok mu ilacı? Gün be gün kanarken. Her şey yaxşı olacak. Güclü olun. Hazırız. Bakizə xanım, ananız ikinci dəfə ailə qurur və Ceyran studiyamızdadır. Buyur Ceyran. Açın. Hansıdır, hə? Nə qədər böyük bir faciədir. İki bacı üz-üzə gəlir, deyir, bilmirəm hansıdır bacı. O qadın. Ömür bir nefes arası, size de gelir sırası. Ömür bir nefes arası, size de gelir sırası. Bu yara gönül yarası, beni de bu yara gönül yarası, beni derde sağlam gelsin. Beni de gelsin. Dermanımı bilen gelsin. Başka tabipler izleme. Beni derde sallan gelsin. Bilen gelsin, bilen gelsin. Dermanımı bilen gelsin. Başka tabipler izleme. Beni derde. Var hələ bir nəfər də var. Ana ayrı, ata bir olan qardaşı Səlim studiyadadır. Səlim, buyur studiyaya. Sahibi oldun, dizim tutmuyor. Dünyayı göstərən gözüm görmüyor. Ömrümün baharı solmuş gidiyor. Canıma kastım var, yaşamam artık. Ömrüm var, solmuş gidiyor. Canıma kastım var, yaşamam artık. Arayan dostlarım beni bulmasın. Doğmasın güneşim, sabah olmasın. Kuytu bir köşede yeter bu kadar qohum əqraba. Alqışlarla yola sağ olun. Burada öpüşürlər, mehriban olsunlar. Sağ olun. Yoxsa gedib hərəsi pərən-pərən düşməsin. Bir-birinizin əlindən tutun.
qardaşsınız. Nə olar ki, ayrı olanda analarınız, bacınızdan müğayət olun. Kurbanım, bu bizim anamız olur. Ən böyük bacımız var. Bizim hamımıza baxır. Amma həyat mı böyle adamız? Alkışlarla yola salırım. Vicdan bu dünyada ən çox, ən çox bizi bir çox belə deyək, pis əməllərə vadar etməyən, pis əməllərə doğru yönlənərkən qarşımızı kəsən yalnız və yalnız vicdandır. Vicdan. Vay o gündən ki, vicdanı itirəsən. Bax, bütün faciələr vicdan itdiyi an başlayır əziz tamaşaçılar. Yaxınlarınızı qoruyun. Sevdiklərinizin əlindən elə sıx-sıx tutun ki, bir gün səni axtarıram deyib, acı-acı göz yaşları tökərək bu studiyaya gəlməyəsiniz. Allah sizi qorusun. Görüşmək ümidiylə. Bir umut koy.